Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Değerli həmvətənlərim, değerli soydaşlarım, mən siyasi bloger Qabil Türkoğlu. Sizlərlə canlı yayımdayım. Bugün yayıma gec çıxdım. Əlbəttə ki, Zəki bəy, digər qonaqlar da olmalı idi. Onlar da olmadı. Çünki yayıma onsuz da gec çıxdım. Az bir zamanda deməli yayımı bitirəcəyəm. Əziz həmvətənlərim, değerli soydaşlarım, önemli haberler vereceğim. Xahiş edirəm yayımı beğenip paylaşın. Qarabağ Futbol Klubu cinayetkar, cinayetkar, FETÖ'cü, Yezdi Kürdü. Yani Kürtler bizim kardeşimiz ama Yezdi Kürtleri var hansı ki bu halka soykırım edirlər. Qarabağ Futbol Klubunun rehberliği onlardır. Qarabağ Futbol Klubunun cinayetkar rehberliği həbs edilməlidir. Ve Qarabağ Futbol Klubu darmadağın edilmeli. Ümumiyyətcə Qarabağ adına heç nə kalmamalıdır. Vəssalam. O Qarabağ muxtariyyatı verenin atasına lənət. Qarabağ adına bir dənə olmalıdır. Necə ki biz deyirik Gəncə, Şəmkir, Toz, məsələn, necə rayonların adını çəkirik. Yəni belə olmalıdır. Bu Qarabağ muxtariyyatı çıxandan. Qarabağ söhbəti çıxandan anamız Qarabağlamaqdan başqa bir şey bilməyibdir. İndi isə gəlin Qarabağ klubunun cinayətkar əməllərindən danışaq. Bax, mən deyirəm sözü, mən deyirəm, bilirsiniz də burada əvvəllər deyirdilər ki, Qabil özü kimi, nə bilim, deyək ki, yaramazları yığıb YouTube kanalına, özləri deyir, özləri alqışlayır belə-belə. Bəhanədir. Zaten mən bilirəm ki, Azərbaycanda 1 milyard, ay ərzində 1 milyarddan çox mənim videolarıma TikTok'da baxış olur. Ay ərzində 1 milyarddan çox. Məsələn, Məhəmməd Mirzəli gələn ay 1 milyard 300 mindən çox idi. Təkcə 7-8 kanalda. Hələ xırdaları demirəm. Ha, xırdalarım. Təkcə 7-8 kanal var. Burada biz də hesabladıq. 1 milyard 300 milyondan çox dəfə mənim videolarım izlənilirdi. İndi kim ki 100 dəfə izləyir, kim heç bir dəfə də izləmir, aydın məsələ. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, mən burada danışıram, yəni gözəl yayımız gedəcək, dostlar, bu Qarabağ klubu barədə, yəni kimsə deməsin ki, Qabil özü deyib, özü YouTube izləyiciləri də alqışlayır. Yəni TikTok'da da var, görürsünüz geniş auditoriyadır. TikTok platforması çox dəhşətli platformadır, değerli həmvətənlərim. TikTok platformasında da mən səsə qoyacağam, dediklerimi səsə qoyacağam. Siz özünüz deyəcəksiniz ki, bu Qarabağ klubu darmadağın edilməlidir ya edilməməlidir. Niyə darmadağ? Adı Ağdam klubu olacaq. Adı Ağdam klubu olacaq. Xankəndi klubu olacaq. Axırı ki, Qarabağ adı yığışdırılacaq. Qarabağ adı üzərindən anamız ağlar qaldı. Qarabağın muxtariyyəti da ləğv edildi. Yenə Qarabağ, Qarabağ, Qarabağ. Deyin Xankəndi, deyin nə bilim başqa şeylər deyin. Başqa ad qoyacağam ora. Daha doğrusu referenduma çıxacaq. Referenduma çıxacaq. Qarabağ adı ləğv ediləcək. Qarabağ adı ya məsələn yuxarı Göyçə qoyulacaq, ya nə bilim Zəngəzur mahalı qoymaq olar oranı. O bölgənin bir hissəsi zaten Zəngəzur mahalına aiddir. Axırı ki, Qarabağ adı bu son zamanlarda çıxan bu Qarabağ adı ləğv edilməlidir. Dəyərli həmvətənlər. O Qarabağın biz xalq olaraq ancaq cəfasını Əliyev rejimi də səfasını çəkdi. Vəssalam. Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir, ancaq başqa platformalarda bu dəyişməlidir. Vəssalam. Görürsünüz, məclis də Qarabağ muxtariyyətini ləğv eləyib də, bizim hökumət də ləğv eləyib. Amma Qarabağ, Qarabağ, Qarabağ o keçim qayrıldığı yerdən əl çəkməyən kimi Pavlovun iti kimi dilimizə düşüb Qarabağ, Qarabağ, Qarabağ. Nə Qarabağ, hə? İndi də Qarabağ klubu salıblar. İndi bax, mən Qabil, mən Qabil, mən Türk oğlu, bax burada Türk oğlu. Mən burada deyəcəm ki, hələ birinci hissəsi daha bu videonun birinci hissəsidir. Mən deyəcəm ki, o Qarabağ klubu birbaşa vətən xainlərindən ibarət rəhbərliyi var. O Qarabağ klubunda şikə var.
O Qarabağ klubu darmadağın edilməlidir. O Qarabağ klubunun rəhbərliyi həbs edilməlidir. Çünki Qarabağ klubu xalq düşmənidir. Mən bunu burada sübut eləyəcəm sizə. Mən sübutsuz söz danışmıram mən. Hamısını sübut eləyəcəm. Vəssalam. Bəziləri burada ağzına gələni yazmasın. Əl çalla. Futbol var imiş ölkədə, futbol. Cındır oğlu cındır. Futbol var ölkədə. Hani Tovuzda, Şəkidə, Qubada, Lənkəranda, Qusarda niyə yoxdur? Ha? Harda da futbol ha? Hardadır? İndi necə futboldur? Nə cındırxanadır? Mən onu deyəcəm sizə. Narahat olun. Mənə də Qabil Türkoğlu deyərlər. Narahat olun. Mən burada sübut eləyəcəm ki, bu yayımda. Qarabağ klubu, hələ birinci seriyada ha bu. Qarabağ klubu darmadağın edilməlidir. Qarabağ klubunun rəhbərliyi həbs edilməlidir. Qarabağ klubunun adı dəyişdirilməlidir. Vəssalam. Vəssalam. Mən bunu burada sübut eləyəcəyəm. Və siz də əksəriyyətiniz deyəcəksiniz ki, Qabil məntiqi də, elmi də, zaten biz bildiyimizi aşıladı və Qabil düz dedi. Düz dedi. Deməli, bu kimdir burada yazıb Əfi səni söyür? Burada bir Valikin balası yazır Əfi səni söyür. Qoy söysün. Valikin balası. Sən ne yazırsan burada? Əfi səni söyür. Qoy söysün. Var verən ağaca daş atan çox olar. Neyse. Qarabağ barədə bu qədər. Qardaş. Biz media olaraq, yəni YouTube və TikTok platformasında YouTube artıq öndədir. TikTok biraz zəif hərəkət eləyir. YouTube və TikTok platformasında biz burada Qarabağ klubu barədə gizli məqamları açıb tökəcəyik ortaya. Və bu Qarabağ klubunun qabağa getməsi nəyə lazımdır? Dünya Futbol Federasiyasına da nəyə görə lazım idi? Burada hansı şikələr var? Nə oğrəşdiklər var? Hamısını açıb deyəcək. Qurban Çulban Çulbanov var ha o. Qurban Qurbanov da. Çulban Çulbanov. Birbaşa o axtalanmalıdır və o yumurtalarından pərçimlənməlidir hasa bir hündür ağaca. Vəssalam. Onun başında duran Türkün düşməni Abdulvari Gözəl, Azərbaycan xalqına soyqırım yaşadan Abdulvari Gözəl birbaşa axtalanmalıdır. Nəyin gözü hətta evladı o, nədir o, çaqqalın oğlunun adı nəydi bilmirəm. Hamısı axtalanmalıdır. İlham Əliyevin ailə şərikləri. Bir dizə bu yaxından da öz katibəsini qaz boğuldu diye adını qoydu. Öz katibəsini öldürdü. Cinayəti de gizlətməyə çalışırlar. Neyse. Deməli Qarabağ futbol klubu barədə danışacağım. Auditoriyamızın genişlənməsini gözləyirəm. Geniş bir məqaləm var. Onu oxuyacağım. Keçək Kamil Zeynallıya da bir bakavo iliştirəcəm ona da. Kamil Zeynallıya da bu efirdə. Bundan başqa çox uğraş barmaqdan əmələ gələn adamdır. Atasını tanımayan uğraşdı ha. Atasını tanımayan uğraşdı. Deyir ama. Azərbaycanda ümumi vəzifəli, vəzifəsiz 50 dənə əmcək neyniyən var ya, əmcək neyniyən var ya. 50 dənə varsa onun biri Kamil Zeynalıdır. Onun kimi bir namus, onun kimi bir qirət, köpək oğlu yox. Nə Erməniyə verilməli de? Ailəmi dağıdaram onu Erməniyə versələr, Erməni cəzalandırsa. Onu özüm cəzalandıracağım. Yeni gələn hökumət cəzalandıracaq. Sizin xəbəriniz var? Yaşlı Erməninin başını neyini bu? Bundan əlavə, sizin xəbəriniz var? O bir kadra görmüşdü koca ermeni. Ben de efire gösterdim. Buradan dedim Allah belanızı versin dedim. Bu kadrlar bizi bedbeh eleyen kadrlardı. Ha kim de bu? Ben yaradılanı yaradana göre sevirem. Yaradılanı yaradana göre sevirem. Elə ermeni düşmənçiliği eleyensiniz. Ay ay cilablar. Ay parmağdan əmələ gələnlər. Yani beni qınayanlar değil ama. Ay parmağdan əmələ gələnlər. Məni qınayanlar, Bakıda 50 min erməni var. Birini xətrinə deyə bilərsiniz mi? Barmaqdan əmələ gələnlər. Bakıda 50 min erməni var. Heydər ölməmişdən dedi 36 min. Heç olmasa 50 min aşağısı, ha, aşağısı 50 min erməni var.
Elə bir region, rayon, elə bir kənd, məhəllə yoxdur ki, orada erməni olmasın. Xətirinə deyə bilirsiniz mi? Ha? Deyə bilirsiniz mi? Çünki hökumətimiz de ermənidir, erməni soyludur. Ha, cındırlar. Kamil Zeynallı kimi cındırlar veya onu dəstəkləyən cındırlar. Siz milletler arası karşı durma yaradırsınız. Siz birbaşa hele neyin ki Erməni ilə hele Azerbaycan'da cemaati kaldıracağım ayağa birbaşa vətəndaş müharibəsinə sövk eləmək istəyirsiniz. Birbaşa deyirəm. Kamil Zeynallı həbs edilməyib eləmi? Kamilin taşaklarını bak belə çıxardıb mehriban ağzına koyacağım bak belə. Mənə də qabil deyərlər. Görərsiniz. Ha, o uğraş, barmaqdan əmələ gələn atasını tanımayan o uğraş, Kamil Zeynallı, atasını tanımayan bir namus, arvadının başını tutan əclaf, birbaşa həbs edilməlidir. Bakıda cəzalanmalıdır. Etməyəcəksə İlham Əliyev hamının əvəzinə cəzalanıb cavabını verəcək. Biz hökuməti başına gəlinə kimi, İlham Əliyev də bilir gedir. İlham Əliyev də bilir gedir. Biz gəlinə kimi, sən cəzalandırmayacaqsansa, o Tərtər hadisədir, Xanlar Vəliyevdir, o birisi de Nəcməddindir, Kamillər, Mamillər. İlham Əliyev, sənə verilən cəzanın içində onlara da vermədiyin cəza öz əksini tapacaq. Sən korrupsiya ne oğraşsan İlham Əliyev. O biri ki məmurlar var, onların korrupsiyasını, əməllərini, devlet büdcəsinə təslim etmirsənsə, deməli onların da korrupsiyası sənin belindədir. Barmaqdan əmələ gələn İlham Əliyev. Neyse, uzatmayacağım. Ama yine şad xəbərlər var. Yine şad xəbərlər var. Kardeş, siz bilmeye bilərsiniz. Sizin için məzəl ola bilər. Sizin için bəziləriniz için var burada cəllətlikler. Qabil pülüyür yine. Qabil. Qabil bu günə kimi, Qabil bu günə kimi, nə dedi Qabil təsdiqini tapmadı. Nə dedi təsdiqini tapmadı. Əhməd barədə dediyim hamısı pillə-pillə təsdiqini tapdı. Hacı Şahin barədə necə öldürdülər, hamısını dedim pillə-pillə təsdiqini tapdı. Ay, bütün hökumət bilir, ağıllı adamlar bilir Qabilin ağzından çıxan kəlmədir. Ay, qardaş. Qənilə Paşayevanın ölümü barədə hər şeyi açdım ortaya qoydum, hamısı təsdiqini tapdı. Banisaya salamat gəlməyib ha. Qənilə Paşayevi birbaşa evində zəhərləyiblər, Banisaya salamat gəlməyib ha. Banisaya gələndə canını tapşırmışdı. O yalandan deyirdilər, 3 gündür komadadır, nə bilim, nə lomadadır. Ha, nə danışırsın? Gördünüz orada qohumlar da düzülmüşdü, hamısı belə boynu bükmüşdü. Bilirdiler ki, Mehriban öldürüb Gənirəni. Görsün hamısı deyir, bir adam komadan çıkan adam bir deyir, ya koma Allah şəfa versin, inşallah düzələr. Bir iki kəlmə deyir, görsün hamısı mikrofona cevap vermirdi, boynu küçük durmuşdu Banisən Bardiyorun qırağında. Gördünüz mü? Mehriban evində zəhərləyibdi, Mehriban Əliyeva birbaşa. Ve onun meydi gəlib Banisiyə. 3 gün sadəcə xəstəymiş, koma, moma uzadıblar ve salam kurtardı, Mehriban elədi. Değerli vətəndaşlar, bir dəfə də Mehriban onu zəhərləmişdi. Hardasa, bilmem 10-cu illərdə mi, 12-ci illərdən bir dəfə də o zamanlar zəhərləmişdi. Bəlkə də Heydər Əliyev öləndən bir neçə il sonra. Neyse, İsrail'de zaten getdi, sonra sağaltdılar. Qabil Tərtər hadisələrindən danışanda ordunu gözdən salır dediler. Bütün televiziyalar məni vətən xaini çıxartdı. Ay, əsgəri daldan belləmək olar. Aya bayrağın üstüne belirlemek olar. Aya beni vətən xain elədiler. Aya İsa Sadıqov çıxdı dedi o hərbçi danışır ordunu gözdən salır. Bütün televiziyalarda Nəcməddini göstərdilər bu qəhrəmandır dediler. Mənə vətən xaini dediler. 18 dənə yaxın adamlarımı həbsə saldılar. Qardaşlarımı anamı atam həbs elədiler. Ay qardaş nə oldu? Məndən qabaq Tərtər hadisələrini kim işıqlandırdı? Çıxın deyin görün. Məndən sonra Leyla xanım danışdı, Leyla Yunus. Sonra da icazə verdilər, Qurban danışdı, Qurban, Çurban. Vəssalam. Deyilə soydaşlarım. Değerli soydaşlarım,
Xahiş edirəm yayımı beğenin. YouTube öndədir, TikTok'dan öndədir YouTube bakış sayına göre. TikTok niye zayıfçilik edir? Bu arada TikTok niye zayıfçilik? Ha, bura çi yerdir, ha, bura cədəmədə yerdir öyle. Ha, 9 yazanlar. Ha, bura parmaqdan əmələ gələn yerdir öyle. Ha, sizin yeriniz anağızın yolunu gözlüyor. Ne gedim blokun qabağında, nə baboşa baxa baxa. Baboş da kırmızı geyinir. Budur. Bayram Nurlu da memeşleri çıkıp artık. Bayram Nurlu'nun. Gedin ha, bura uşaq muşaq yerdir. Ama şerefli insanlar, siz de bura şerefli insanların daha çok gelmesi için hareket edin ha. Hareket edin ha. Menden de bunun bağışlığına salam deyin ha. Ailesinde mamışı olan kim varsa mamışı olan. Kırkılmış ya, buna menden salam deyin Selam ha. dostlar, değerli izleyiciler. Salamlarla Ba buna deyin ha, ba bu bayisi Göçe'ye, anası Valika. bu video çekilişim buradan ibarettir. Bugünkü günde Beylahat Interpol'da aktarışta olan cinayetkarlar var ki, onlar kimlerdir? Qabil Məmmədov, Maraq kim? Mamasının yok burası. İndi hiç nenden buna bak ya. Cındır oğlu cındırın. E bir bal tutan parmağını yar yar başa düştün. Ne ter diyeyim o ne yiyen ne diye darı yiyen den yiyen horoz dimdiğinden belli. Bədibəx oğlu bədibəx buna bak ha. Yaraşığına tükürüm senin ya. Buna bak ha. Soz alır ha. Acından ölür ha. Buna bak ha. Soz alır ha. Danla da İsrail bayrağı koyup güya ki o bayrağı koyanda bunun ağzına bir şey tullayacaklar. Buna bak siz Allah buna bak ha. Bir başa bağışçının başını tutana okşuyorum size Allah bakın. Bir başa ana bağışçını valike özü orasını burasını gırkı var paranı okşuyorum ben. Buna bak ha. Mene vatan haini deyir ha. Ay valla ben 20 yıl taşıdığım belimde beşmiş yok bundan ağırıydı ha. Buna bak siz Allah buna bakın ha. Ay biri var ki bir memur olasan, bir altında cip olabilir. De en azından bir Kamil Zeynallı kim olasan. Baleli kim olasan. Ne bileyim. Hiç olmasa Lemberanski kim olasan, hiç olmasa Lemberanski bir olasan diyem de kardeş. Hadi bak böyle kazanırsan, şey, hayırın var indi hükümeti de terfliysen. Biri var böyle olasan diyesen de. Biri var memur olasan diyesen de. Buna bak söz alır söz alır ya. Bu bir bağcı da görse buradan pul çıkmır. Mən zəncirləyəcək ki, böyrəyimi satıram ya ürəyimi satıram. Buna bak ya. Buna bak ya. Buna bak ya. Buna bak ya. O şey var ya, dünən oğlan çıxdı. Neydi adı? Əli idi de, talış balası. Çıxdı. Biraz bayraq söhbəti eləyəndə mən de belə qaşınma tutdum. Qaşınma tutdum belə. Ama sözündə həqiqət var ya. bayraq deyir, müqəddəs deyil. Məsələn, valla sözünde həqiqət var. Valla müqəddəs bayraq milli mənəvi dəyərlərimizdir. Bayraq milli mənəvi dəyərlərimizdir. Eləmi? Heylə. Müqəddəs birisi nədir? Müqəddəs. Müqəddəs Allahdır. Məsələn, peyğəmbərlər çıxandan bu günə kimi ölməyibdir. Necə deyim, xalqın qəlbində yaşayır. Peyğəmbərlər çıxandan bu günə kimi, istər xristiyanların olsun, istər yahudilərin, istər müsəlmanın. Peyğəmbərlər zaten hamısı bir-birindən qohum əqrəb, əm uşağıdırlar. Neyse, bunlar bu günə kimi xalqın qəlbində yaşayır. Bunun bir yalan olduğu, bir biabırs, neyse, üzə çıxmayıb. Yəni dinimizdən dönməmişik də hələ. Hələ dönməmişik də dinimizdən. Deməli, müqəddəsdir də. Bu bayrağı Azərbaycan Respublikasının 90% bilmir bayraq nə olan şeydir. Bayrağın razmerini bilmir. Babsa sual versen burada da hiç bilmirsiniz. Bayrağın razmerini bilmirsiniz. Bayrağın renklerini bilmirsiniz. Ulduzların guşelerini bilmirsiniz. Ne bileyim neleri bilmirik. Üstelik de bu bayrağ haçan çıkıp aç. Ha? Haçan çıkıp bayrağ. Ha? Haçan çıkıp da ben deyin görüm haçan çıkıp. Ha, 18. yılda kaldırılıp da bayrağ Cumhuriyetimizin 1918. yılda. Hele mi? Hele. Tam 106 yıl bundan kabak. Hele mi? Hele. Yaş 106 il miydi ya yoksa? 82, 24. Hatta 106 il değil de səhv eləmirəm. 106 il bundan qabaq. Yaşı. Ondan qabaq müqəddəsliyimiz yok idi.
Ondan qabaq da başqa bayrağı var, başqa bayraq var idi də. Başqa bayraq var. Görmürsünüz? Gündə bir deputat deyir, bayrağın götünü kəsək, bayrağı qısaldaq, bayrağın nə bilim, ora Heydərin başının şəklini vuraq ulduz yerinə. Gündə bir deputat deyir belə. Yəni bizim tarix boyu hələ bu bayraq olmamışdan qabaqçı bayraqlar dünyaya nam salıb. Dünya Oğuz soyunun adını dünya eşidəndə titriyir də. Ərəblər gəlib dünyanı dağıda dağıda gələn ərəblər, dünyanı dağıda dağıda gələn ərəblərin dizini biz yerə qoymuşduq, hə? Xürrəmlər hərəkatı. Qardaş, dünyanı dağıda dağıda gələn Monqolların dizini türklər yerə qoydu, biz qoyduq, ki, o Səlçuqlu, biz o türklərin atasıyıq. Biz elə belə mi adamıyıq, hə? İndi bizim tarix boyu bayrağımız dəyişdi, qara qoyunudan da, qabağa qoyundan da, manna, midə, oradan bəri indi nəyisə bir atributlarımız dəyişibdir. Yəni bu deməkdir müqəddəsliyimiz dəyişib. Bayraq, bayraq devlətin ən dəyərli, necə deyim, dəyəridir. Simvoludur. Ən dəyərli, ondan dəyərli gerb, düzdür, oğlan deyil, oğlan deyil. Oğlan birisi nəfər oğlan, mən açıq deyim də sizə. Açıq, görsün, mən hər kəsə olduğu kimi qiymət verən adam. Oğlan gəldi, müdaxilə eləmədim mən, danışdınız. Bacardan, o adam deyir, biz Azərbaycanla aclıqdan çıxmış adamdır. Hamımız eləyik, tək o yox, hamımız eləyik. İndi orada heç nə görməmişik. Abi, o tarakan kimi işləsən də, qarnını zorla doydura bilirsən. Yəni, o Amerikada işlədiyi kimi Azərbaycanda işləsə, qarnını zorla doydura bilər də. Ancaq indi orada gəlib cənnət görübdür. Yanır, yaxılır ki, mənim tanış xalqım, mənim Azərbaycan xalqım, mənim tanış millətim, baba, niyə belə yaşamalıdır? Başa düşürüm, o yanıb, yaxılır, danışır. Ancaq dar çərçivədə danışır. Dünya siyasətinə baxmır, məsələn, deyək ki, daha dərin, daha başqa şeylərə diqqət yetirmir. Hiss elədim ki, də Şındırovza dedim, gördünüz, hansısa səviyyələrə toxunmadı. Qaraşova çox toxunmur, polis rəyət. Bilir ki, toxunsa bütün ailəsini qoyacaqlar şeyə, dama dolduracaqlar. Yazıq nə qarşısın, onu da qınamıram. Neysə, sözüm indi ondan getmir. Sadəcə adam deyir, Amma bir az sərt deyir, cobut deyir. O da bir az da bəlkə də təhsilin kəm hövsələlikdən də ola bilər, bir balaca müəyyən səbəblərdən ola bilər. Deyir, düz deyir. Amma bir az sərt deyir. Sərt deyir. İndi dəyərli vətənlərim, dəyərli soydaşım, müqəddəs. Sizin müqəddəs bir şeyiniz var ki. Ha, deputat deyir ki, o nə dəski parçasıdır, deyir İmam Hüseyin bayrağına. İmam Hüseyin bayrağını 75% ölkə şiədir. Bir dənə cıngırı çıxan oğlan yoxdur ki. Şəxsən Azərbaycan şiə devlətidirsə, İndi bəzilər üçün İmam Hüseyin bayrağı Azərbaycan bayrağından üstündür. Bəzilər üçün. Amma mənim üçün İmam Hüseyin bayrağı üstündür. Yəni İslamın bayrağı üstündür, yoxsa Azərbaycan bayrağı. Şəxsən mənə sual versələr. Şəxsən mənə sual verirlər ki, qardaş, İmam Hüseyin bayrağı, İslamiyyətin bayrağı mı üstündür, yoxsa Azərbaycan bayrağı mı? Düzdür, indi bizim vətənimiz yoxdur. Azərbaycan bir şirkətdir. Amma mən şəxsən deyirəm. İslamdan da, İslamın bayrağından da, İmam Hüseyindən onun İmam Hüseyinin bayrağından da bir Azərbaycan bayrağı üstündür. Demokratiya üstündür. Demokratiya Azərbaycan bayrağı üstündür. Düzdür, o müqəddəsdir. Müqəddəsliyi var onda. Bəlkə də dindarlar üçün. Odur, Azərbaycanda Yahudi var ki, heç o bayrağı tanımır. Bizim bayrağı yox, yəni İslamın bayrağını. Azərbaycanda 25% sünni var ki, məsələn, başqa deyə təriqətlər var, türcülər var, minlərlə, 10 minlərlə. Bəlkə də 100 minlərlə qeyri millətlər var. Bizim vətəndaş olan ermənilər var. Başqa-başqa millətlər var. Həbsad Azərbaycanın qapılarını açsalar, imkan versələr Azərbaycan xalqına, hamı gələr Avropaya ki, 90%, bay bu dəqiqə 99% hamı gələr Avropaya. Hani bə şey, İslam devləti, gedin İslam devlətlərinə də, ərəb ölkələrinə. Ay qardaş,
Bir Avropa'da imtihanda da belədir. Demokratiya olmayan devlet devlet deyil, cuntadır. Valikhanadır. Birinci mənə İslamiyyətin bayrağı var. Mənə 1600 ildir İslamiyyətin bayrağı gəlibdi. İslam yaranıbdı. Amma ondan qabaq mən dünyaya bizim xalqımız, millətimiz dünyaya səs salırdı. Ayağa qalxanda dünya titriyirdi. Nə ondan qabaq bizim babalarımız yox idi, yaşamağımız yox idi. Qılıç gücünlə qəbul elətdirdilər bu dini bizə. Bu dini bizə. Fikir ver, şeyi tutublar. Fikir verin ha, fikir verin ha, fikir verin ha. Deməli, o Fazil Qəzənfəroğlu nədir o güllələnən deputat? O deputatı tutublar. Şeydə o deputatı vuranı. Belli. Deyir, İslam dininə xoşa gəlməz söz deyib. Aya, nə söz deyib, nə deyir qucurum aya? Lazımsız bir mənasıza fikir ver ha. Nədir o vurdular ya o deputatı? Vurulan deputatın adı nə idi? Fazil Qəzənfəroğlu, yox. Fazil Mustafa, ha? Fazil Mustafa, hə, Fazil Mustafa. Fazil Mustafa deyir ki, vuran adam deyir, ha. O deyir, dinimizə qarşı çıxdı deyə, mən onu vurdum. Həb, özən ətəri, yaxşı eləmişəm deyir. Yaxşı eləmişəm, ha, o yaxşı eləmişəm deyir, ha, oğlan. Yaxşı, dinimizə qarşı çıxan Xanlar Vəliyevin qardaşı Yelmar Vəliyev də vurdu Yunis ağzından. O niyə imkan vermirlər yaxşı eləmişəm desin? Niyə imkan vermirlər yaxşı eləmişəm desin? Bu Fazil Mustafa'nı vuran adam həqiqətən İlham Əliyevin qurması olmasaydı, onun dalına şampan da demirəmi, pepiskola putulkasını ona yeritsəydilər, o adam necə danışacıydı? Pox yeməyinlə, qələt eləməyinlə tutmuş, necə danışacı? Deməli, bu hökumətin bir qurması idi biz deyən kimi. Görürüz, İlham Əliyev deyir, neçə güllə atdılar? Fazil deyir, yox, o qədər atmadılar, bu qədər atdılar. İlham deyir, 3-4 metr, savada baxa ki. İlham Əliyev deyir ki, 4 metrə neçə metrə dedi siz Allah orada? 2 metrədən dedi, yox, 4 metrədən dedi. 6 dənə güllə, Fazil də deyir, yox, 7 güllə idi, 150-200 metrə, bax, hovandan atdılar. Prezident başqa söz deyir, deputat başqa söz deyir. Mən sizə hamısını onu qoydum ki ortaya. Bu hamısı qurama şeylərdir. Necə yana çıxıb orada lota. Elə bir oğlan görmüşsünüz mən indiyə kimi. Siyasi olsun, qeyri-siyasi olsun, din olsun. Çıxsın, yaxşı eləmişəm. Mənim dinimi. Fazil heç nə deməyib. Bir dəfə deyəsən deyib ki o yüksək əzan səsləri deyib, nəsə belə bir şey deyib deyəsən bir dəfə. Ancaq sənin o İslamiyyətin bayrağına təhqir eləyən deputat qalıb qıraqda. Ayə, İslamı təhqir eləyənlər Bakıda qalıb vəzifədə qıraqda. Ayə, cəmata, cındır oğlu cındır, deputatdan da, deputatı yenə qoruyan var, şoförü var deputatın, bəlkə də brani boyun maşını var. O çevik polis alayında dindarlara dubinka yerdə Allahın tərtər hadisələrində Allahının ağzını söyən, Allahımızı söyən. O adamlar dinimizi, imanımızı söyənlər hamısı küçədə bayırda dolanırdı. Onlar da axrana ilə mi gəzir? Yox. Gedim, niyə onları vurmadın sən deputatı vurdun Fazili? Bu bəlkə də heç Fazili heç nə dəymiyibdir. Bu hamısı oyunuydu. Gördünüz mü? Şeydə deyir... Gördünüz mü? Davosda belli. Mənim deyir, deputatımı 2 metrədən 6 güllə atdılar. Yoxsa 4 metrədəndir. Əsgərlikdə olmayan yobana prezident. Nədir yəni? Sən bilmirsən ki, 6 metrədən ya 4 metrədən, yox, 4 metrədən, yox, 2 metrədən. O boyda güllə atalar, vurmayalar adam. Bu mümkün olan şeydir mi? Dəlidir, nişan almamış onu atmaq olar. Yəni, görürsünüz mü? Hamısı oyundur, əziz millət, oyundur. Bu arada şad xəbərlər də var bugün, sizlərə deyəcəm. YouTube izləyiciləri, TikTok 3000-i keçir çox zaman. YouTube izləyiciləri 2000-ə çatır, TikTok 3000-ə çatır, bəyətdə keçmişdir. Hərəkət, bu arada, dəyərli dostlar, Mehriban Əliyeva, eşşək spermi cadusu yedizdiriblər, ikizdiriblər daha doğrusu Mehriban Əliyev. Mən zarafat eləmirəm. Şərəf və namusum, ləyəqətim haqqı zarafat eləmirəm. Bir dən elə bilərsiniz, mən
Mən zarafat eləyirəm, qabilə, ya prinsipial eləyirəm, ya nə bilim, qəsdən mehribanı, bəzilərin anasını təhqir edirəm, vallah eləmirəm, Quran haqq eləmirəm, bunu yalan deyən, bunu havadan deyən, bunu quraşdıran, Allah ona qənim olsun. Sizin gözümüzün qabağında, bax, mən yalan, qabil pas. Ay, sizin gözümüzün qabağında bütün, bax, Mirşahin yayımladı, Rauf Arifoğlu yayımladı, Azərbaycan televiziyaları yayımladı, Azərbaycan məhkəmələri danışdı. Nədən? İlham Əliyevi, Kərəm Həsənovun bacısının, yəni prezident köməkçisi, Cənub zonasının kuratoru, Kərəm Həsənovun bacısının dualamasından. Hətta məhkəmədə, efirlərdə Kərəm Həsənov birinci dəfə cadugarın yanına getdiyi, sonra bacısı vasitəsindən cadugarla iş gördüyü, 1 milyon 600 min pul verildiyi, iş baş tutarsa 10 milyon pul veriləcəyi, İlham Əliyevin qızı, boşanmış qızı Leyla Əliyevanın bacısı oğlunla evləndirmək üçün Kərəm Həsənov Leyla Əliyevanı, prezidentin qızını, bacısı oğlunla evləndirmək üçün cadugar tutduğu, cadugar ona pul atdığı, nə bilim, cadugar sperm cadusundan belə Leylaya içirtdiyi, ona görə Leyla dəli olub da. Yaxşı, bax, indi əyri o taraf düz danışaq da. Bunların hamısı ortaya çıxdı mı? Bax, gəlin kişi kimi danışaq da. Bax, hamı bunu eşitdi mi? Dövlət televiziyalarında, məhkəmələrin ağzından, hakimlərin ağzından, bütün İlham Əliyevin kanallarından, Mirşahinin kanallarından. Bunu eşitdiniz mi? Necə sən prezident olasan? Sənin qızına cadı eləyələr. Cadını elə belə eləmirlər. Axtibodox, ala fü, belə eləmirlər, cadını. Ya eşkət dili gidizdirirlər, ya eşkət sperması içirdirirlər, ya adam sperması, ya aybaşı suyu içir. Kişilərə aybaşı suyu içirdirlər. Belə əcayib, nəm qara toyuğun nəyi, nəm yumurtası, nəm nə cür nə cındırıqlar var. Basıb gidizdirirlər də. Yəni, İndi baxın, bir prezidentin qızını cadulayır Kərəm Həsənov. Olmazın şeylərini yedizdirir və ölkədə bu bir skandal xəbəri olur və prezident peysərə atır qalır yerində, Kərəm Həsənov da yenə də barmaqlıya qalır orada. Xətirinə də deyən olmur. Hələ üstəlik Kərəmin bıçağının dalı da qabağı da kəsir. Nətər olur elə? Nətər olur? Mən yalan deyirəmsə, deyin qabil, yalan deyirsən. Axı bu sizin gözünüzün qabağında oldu. Axı buradan o nəticəyə gəlmirsinizmi ki, bu prezident ailəsi ancaq cadu ilə, madu ilə məşğuldur? Ha? Buradan nə nəticəyə gəlmək olar? Mən o vaxtda demək, Kərəm Həsənov yaraşıqlı adamdır. Açıq deyək də, yaraşıqlı adamdır. O vaxtdan da pullu olan adamdır. Ta Heydərin vaxtında Mehriban cıngırını çıxardanmayanda, pul dilənəndə, atxod araq içməsin deyə Arif Paşayeva ayda 5000 manat verəndə, onda Kərəm Həsənov Mehriban Əliyevaya pul axıdırdı Kəmaləddin Heydarov kimi. Və onda eşitdiyimə görə Mehribana bir neçə dəfə tıxamışdı. Ona görə də adamı çıxardamırlar. Adam həyat yaşayıblar, sevişiblər. Baxın, qardaşlar, bacılar. Mən sizə elə belə şey danışmıram. Bax, mən sizə indi bax, sübut eləyəcəm ki, Nazir Vilayət Eyvazov Mehriban Əliyevaya eşkək spermi cadusu içirdibdi. Eşkək sperması cadusu içizdiribdi. İnanmırsınız? Ay, baxın, yaxşı, bir dənə sual verim də. Qardaşlar, bacılar. Leyla Əliyevanı siz, mən yaşda olan adamlar bilir də. Leyla Əliyevanın Heydər Əliyev ölməmişdən qabaq necə idi? Bir dənə kişi kimi də. Bax, təmiz söhbət edəyək, başqa söhbət eləməyək. Kişi kimi söhbət edəyək. Heydərə çünki qorxurlar. Məlahətdən belə bilirsə, Heydər Əliyev birbaşa Van Qazanın yanına gedən adam olubdur. Yəni, Heydər Əliyev, çox apasın adam olubdur. Heydər Əliyev bilsəydi, tülkü kimin dərisini boğazından çıxardardı. Heydər Əliyevdən qorxurdular. Heydər Əliyevin vaxtına Leyliyə baxın da, Leyla Əliyevaya. Yazıqdır da, nə olsun prezident dədəsi eləcək, yazıqdır.
O İlham Əliyevin uşaqlarına şəxsən mənim yazığım gəlir. Yazıq gündədirlər. Bu atalarının nəziyyətini, bütün o hər cürə o zülmünün cəzasını o balaları çəkəcək. Bax, Leyla Əliyevanın, baxın, Heydər Əliyevin vaxtında bir dənə dəlliyini görmüşdünüzmü? Özdə əksinə Heydər Əliyev harda? Yenil bayramı, nə bilim, Noruz bayramı, nə bilim, bütün o Şaxta baba kimi bəylərə yuvaq geyinib gəlirdi. Hər yerdə Heydər Əliyev Leylanı çox istəyirdi və yanında saxlayırdı. Leyla Əliyeva. Leyla Əliyeva bir də gözlü bir ağa atdığını görmüşdünüzmü? Leyla Əliyevanı bir dənə dəli-dəli oynamağını görmüşdünüzmü? Belə şey görmüş, bir dənə eşitmişik ki, Leyla Əliyeva deyirlər ki, aşiq olmuşdu. Namik Qaraçıxurluya. O da Mehriban Əliyeva puldan basıb ki, Aygün Kazımova ilə evləndi, nə bilim, belə o dihsinlisin də, dihsinsin də, yəni unutsun. Belə şey eşitmişik bir dənə biz. Məlumatlar gəlir və doğru da məlumatlardır, bilirəm. Ancaq, dostlar, mənə bir dənə kadr atın ki, 2010-cu illərə qədər, hələ Heydər Əliyev 2003-də ölübdü də, əslində bilirəm, bəlkə bir 6 ay zaddı, bəlkə də yox, 6 ay xalada intiqal, bilirəm, 2002-yə təsadüf edir, yoxsa nəyə təsadüf edir? Bütün hallarda mənə bir dənə deyin, görüm, Leyla Əliyevanın bir dənə, balaca Heydərə dair, ha, balaca Heydərə dair. Balaca Heydər indi yeriyəndə belə kasoy gedir, bax, belə bir tərəfi belə. Bir tərəfi işləmir, bax, qol əyaq işləmir. Mənə deyin, bax, bu uşaqlar niyə bu günə düşdü axı? Bu prezidentin uşaqları niyə bu günə düşdü axı? Deyəcəyiz ki, Mehriban Əliyeva amansızcasına xalqa qan oddurur. Bu bir variant, bəli, razıyam sizdən. Amma, dostlar, elə şeyin başını buraxın. Allah Teala yaradıcı qüvvədir və bitirən, yaradan bitirən Allahdır. Ölüm alnımıza yazılıbdır. Ancaq bir az da bununla razı deyiləm. Bir az da bunu. Sən ged əlini transformatora sox ki, ölüm alnımıza yazılıb. Bir az var indi. Təsadüflər var, təsadüflər, möcüzələr var. Aydın məsələdir. Amma dostlar dəyərli həmətənlər. O qədər cadu əməl eləyiblər ki, İlham Əliyeva, onun qızlarına, onun ailəsinə o qədər cadu əməl eləyiblər ki. Bax, ona görə Leyla dəlidir. Ona görə İlham Əliyev gör nə günə salıb düşüb ki, Ərdoğanın qabağında deyir, vəziyyəti pis idi, göndərdim Türk Gülhanəyə. Fikir verirsiniz? Bəli, xalqın ahnaləsi var. Amma xalq zat vecinə alan yox deyir. Allah Taala deyir, səndən hərəkət, mənlə bərəkət. Biz də elə eləyiblər ki, bizi hərəkət eləməyə bizə şans qoymayıblar. 105 il yaranan ölkənin başında, 105 il yaranan ölkənin başında 55 il Şamiyanın bacısı oğlu və bacısı nəvəsi durubsa, Ermənistan milliyyətçisi, Ermənistan milli qəhrəmanı Şamiyan 55 il başında bu Əliyevlər durubsa, qardaş, siz nədən danışırsınız? Haysi ey cəhanlıqdan danışırsınız. İndi bir dənə barmaqdan əmələ gələn anası Valik, nə bilim, ermənidən anası ağzından hamilə qalan bircə nəfər desin ki, Qabil, sən yalan deyirsən, İlham Əliyevin nənəsi satanik Stepan Şamiyanın bacısı deyil. Bir dənə çıxsın desin də, bircə nəfər çıxsın desin. Hamımız bilirik ki, ermənidir. Hətta Heydər Əliyev gizlədir, atası da ermənidir. Hətta, bax, bu Zərifə Əliyevanı Heydər Əliyev öldürdü. Hətta İlham Əliyev Zərifə Əliyevanın oğlu deyil. İlham Əliyev Naruhi Allahverdiyandan olubdu. İlhamın, Heydər Əliyevin sevgilisi Ermənistan xalq artisti. Yazın Naruhi Allahverdiyan, görəcəksiniz. Birbaşa İlham Əliyevə oxşuyur. Anasına oxşuyur. Bacısı da var onun, Naruhin qızı da var, ona da baxa bilərsin. Naruhi ilə də Zori Balayan yatıb, Zori Balayandan əmələ gəlib İlham Əliyev. Dostlar, belə də götürəndə Zərifə Əliyevanın özü də ermənidir. Rusiya televiziyası mətbuatı yaydı, erməni mətbuatı yaydı. Özü də rəsmi xəbərlər, kanallar yaydı ki, bu adam Zərifə Əliyeva birbaşa ermənidir. Elçi bəyin də qohumudur, əmsi qızı düşür. Birbaşa ermənidir. Yəni, bunları bizim tariximizdə nə qədər barmaqdan əmələ gələnlər var, nə qədər alçaqlar, xəyanətkarlar var, hamısı bizə qəhrəman kimi, nə qədər də qəhrəmanlar var, hamısı xəyanətkar kimi bizə
sarıdalıdır dostlar değerli həmvətənlər. Efiri çox uzatmayacağım. Bu arada tıklayın da dostlar. 2000'den çok izleyicimiz var. Tıklayın da dostlar. Tıklayan eller var olsun. Burada her efirde dediğim şuarı bir de diyelim. İmkanı olmayan adam jeton zat atmasın hediye. İmkanı olmayan adam jeton hediye atmasın. Bildiniz mi değerli vatan? Bundan başka imkanı olan da atırsa aydın meseledir. Bu xeyrxah işlere gidecek bilirsiniz. Sabah da açotunu veren de diyeceğiz ki ne yaxşı benim de bu duzum bulundu bu şorbada. Kaldı ki tıklama esas tıklamanı eləyin ki kanalımız güclü kalsın da dostlar. Deməli iki kanalda 6000'den çok insan bizi izleyir. Hazırsınızsa getdik haberlerimizə. Hazırsınız mı dostlar? Budur bak. Budur bak. Budur bak. Burada şərəfsiz adamların burada ne işi var? Budur bak. Bak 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 göstərirəm sizə. Artık değerli həmvətənlər Bayram Nurlu'nun döşləri çıxdı. Artık dostlar hani bu? O göm tapa bilirəm mən bunu. Hə, 11 yaşlı kız ana oldu. Bay bay. Azərbaycan xəbərləri. Azərbaycan xəbərləri. 11 yaşında kız ana oldu. Sonra 11 yaşında kız ana oldu. O görə burada Bayram Nurlu'nun deyə şeyi çıxmışdı döşdə. Hər gündə 5 dəfə çıxardı, 6 dəfə. Yaxşı. Səni də yanındakı maska. Kişi sən get cavabını ver. Qadına gücün çatmasın. Get sevdanı cavab. Hə, deməli o hani burada mənə lazım idi. Bayram Nurlu, Bayram Nurlu. O, buna bak. Ha, buna bak. Buna bak. Bu yalanlar vətəndaşlar tərəfindən bir mənalı olaraq pis qəbul edilir. Biri yazıb ki, na, hər kimi satıram, biri yazıb ki, var ikini satıram, biri yazıb ki, na, bu vicdanımı satıram. Ha, mən də baxdım ki, bu satma başqa bir şey yoxdur, yazdım ki, ha, bu da satıram. Yani yumurtamın birini satıram dedi bu da. Gör ha nə onsuz da deyir istifadə eləmirəm ki deyir. Ay dəhşət deyir Azərbaycan. Buna Kamil reklama bak. Kalyaska göndər. Kalyaska Kamil niyə görə o boyda 100 minlərlə qiymətinə maşınları var? Niyə onu satıb o 10 dənə qaziyə 3 minlik o motorla olan Kalyaska göndərmir o 50-100 manatlıq o köhnə kalyaska göndərir. Ama valla bunu ondan şey eləsəydilər, Almanya'dan yığıb göndərərdim. Ya, o kalyaskalar var ha, o hansı ki bizim əlillər tapırlar, o belə otururlar kalyaska. Ha, ondan mən burada elan versəm, inanın Allah'a ki elan versəm ki, lazımdır bizdə əlillərimizə Azərbaycanda baxımsızdır. Bir iki dənə də əlil göstərsəm bütün Almanya nəyin çox kalyaskalardan, o hələ bahalı arabalardan verər. Kamil Zeynallı reklamı gedir. Kamil sevənin bağışısını, Kamil sevənin anasını, Kamil sevənin arvad uşağını, Kamil sevənin ölüsünün corunu qabi sevənlər din eləsin. Değerli vətəndaşlar, burada mən bunu axtarıram. Bu şey, EBO bu tərəfə yükləmişəm, buradan danışaram. Buradan danışaram. Değerli vətəndaşlar, hara getdi bu? Rusiya fevral ayında 20 mindən çox Ukraynada hərbiçisini itirdi. Rusiya 8 min raket, Ukraynaya 8 min raket atdı. Haçan atdı ki? Gələyim. 8 min raket atdı. Abi sen bu tez bak görüm o 8 min raketi indi mi atıftı? Tez mi bir haber ile görüm. O bu bir taraftan da diye. Bu bir taraftan da bir şey deyge. Abi o 8 min deyir raket attı. Bu indiye kim attığı raketlerin sayı 8 min idi yoksa tezelikçe 8 min raketi indi mi attı? Bir mənim haber ver görü. Bu yazanda ki haber de elə yazırlar ki. Neyse. Heç nə, yəqin ki, indiyə qədər atılan raketdir, ya ay ərzində ola bilər, bəlkə də. Neyse. Değerli mədənlərim, deməli, bak, bir cə dəqiqə. Dostlar, hazırsınızsa keçək xəbərlərimizə. İzninizlə keçək xəbərlərimizə hazırsınızsa. Gözəl efirimiz olacaq, maraqlı efirimiz olacaq, həqiqətən. Birinci Qarabağ futbol klubundan istəyirəm başlayaq. Qarabağ futbol klubundan başlayaq istəyirsinizsə.
Göre Allah Allah Allah. Ay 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 Allah verdi bağır o fardadı ki. Ay Allah verdi bağır o fardadı. Allah rahmet eylesin. Milli kahramanımız Allah verdi bağır o bolu olan. Ay Elyar Əliyev kimi Ağdam'da kahramanlık eleyen evlatlarımız ola ola. Bu Çulban Çulbanov haranın zibilidir ki? Haranın zibilidir ki? Bu adam gelsin. Nəmi orada deyir stadion dikilib, ora onun adını versinler. Qoca bu nədir? Çok duygulandım. Ha, buna bak buna. Hemen yani görende böyle bir iki dakika demiyorlar Ha, bu uğraş kim de bu barmağdan əmələ gəlir? Hislerimi saxlaya bilmədim. Sonda biraz kenara baxdım. Orada baxmadım, biraz kenara baxdım. Ha, kimdir bu? Çünkü Ha bunun. Ha bunun. Buna bak. yani o əvəz olunmaz biriydi. Bak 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 bak. Çünkü Allah verdi yani o əvəz olunmaz biriydi. Ha, bu kimdir bunu Allah verdi? Allah verdi Bağırov'dan bu cındırı, bu cındırı Allah verdi Bağırov'dan kıyaslıyla. Ya bu Kurban Kurbanov kimdir? Ha, bunun bu Qarabağ futbol kulübünün kimin kimdir? Bunun rehberliği kimdir? Abdulbari Gözel değil mi? Ha, Kandon oğlu Kandon. Ankan Julia, Amcello Cede. Bu Qarabağ futbol kulübünün sponsoru kimdir? Abdulbari Gözel değil mi? Hasan Abdulbari Gözel kardeşleri indiye kimi bu halkı zehirleyip bu halkın yarısını kanser yarısını fahişe yapan bunlar değil mi? Bütün halkı soykırıma bulaştıran bu şerefsiz Abdulbari Gözel değil mi? Kurban Kurbanov kimi cilaf var. Şimdi gelin bakalım bu haber ben. Buna bak. Döşleri çıkıp bak. Hala. Hala bak. Ne oldu bu? Ne oldu bu döşler? Ne oldu? Balaladı mı bu? Balaladı mı bu? Bu ne ter oldu de bu döşler ne ter oldu? Ne ter oldu de bu balaladı mı bu? Ne ter oradan bu döş ne ter çıkarıyor bir yerden? Ne der indi onun mesela ta ki Şeyh Uslam Hacı Allah şükür Paşa'da da birisi de böyle şeyin heveskarıdır. Bayram Nurlu'nu bir ara o saklıyordu. Vilayet Eyvazov var. Bu böyle heveskar. Şimdi Bayram Nurlu'nun o balaca o yumruk boyda Malaletka döşlerini ağzına alanda cak cuk şey olacak da ne de onun adı içinde şey şar plastik şar ha alacak ağzına hepsi o vilayetin ağzı bu boyda da o kadar Ramir Usubov'un şeyini şuyunu şeyleyip ki cak cuk he bir adam olun da utanmasanız oynamam git git özlerin çöle koyular ya git bu ne var siz Allah'a. Buna demirler ahlaksız. Halkın terbiyesini pozan. Mene deyirler. Bu cemaat çıkıcı olsun. Verici olmasın. Cemaat çıkıcı olsun. Kabile bakıp divara dırmaşan olsun. Kimse beline dırmaştıran olmasın. Bayrama bakıp. Ya baboşa bakıp. Buna bak. Bu ne de? Bu ne de? Bu ne döşler de? Bu hardan çıktı? Ne ter oldu? Bak ben size söz değilim ha. Mən sizə söz deyirəm abi, bak birazdan, baba deyirəm size, birazdan baboşun deyilə döşlər olacaq. Mən dedim ha baboşu, Vilayət Eyvazov tapşırır ki baboşa xüsusi diqqət yetiriləcək. Gördünüz mü baboş gördü reyting ölür, razılaşdı. Əvvəl deyilənlər min yubka geyindi, kısaların zadda 40'dır. Mən dedim mi? Sakalım yoktu, sözüm ötmür. Neyse. Hazırsızsa başladık. Bak buna bakaya, osturağa bakaya, osturağa oğluna bakaya. Çayın kırağında, çayın kırağında. O videonun kesip niye paylaşmadı? Kamil Zeynalını çayın kırağında, çayın kırağında. Sinif yoldaşları aparıp 11. sinife kadar Kamil'i çaldırıflar. Kamil'e daldan şeyleyipler. 11. sinife kadar. Ha, bu niye kişi olur ya? Buna bak buna. Bak buna bak. Video çektim orada bir anı. Ben onun için kararı geldi ha. Çekmeye. Onu kahraman ilerler. Gör ne diyor. Bak bak. Prokuror diyor da orada. Ben nezarı söyleyeyim.
Fəxrul telefonda demiş ki, səni Ermənistana göndərir. Alırdılar, hazırlayırlar. Mən videonu saxlayıb, xəbərlər olsunlar. Və mənə kömək etsinlər. Yerində də çatdı söhbət hər yerə. Orada o görüntüdə polis işçisi var idi Rusiyanın. Hansı ki, o görürdü. Ha, böyüğünün ağzına verir sənə. Ama sen yine de davam edirdin çəkməyə. Hatırlayırsan sen. Hemen öyle. Ermeni. İzledi ya. Aya sen çıkan yere ben basayım aya. Hiç ne demiyorum sana. Sen çıkan yere ben basayım aya kendi. Bedbeğ oğlu bedbeğ. O kadar yalandı ki. Yalanı da çalıştı. Burada başı yoktu ha. Bu hamısı sabahsız eşeğler de bunlar hamısı. Kamil Zeynal 11'e kimi. 11. sınıfa kimi. Hiç sumka götürmüyüktü. Bir dene defter belə götürmüyüktü. Balaca vaxt götürüp. Ama o 9-10 ancak Kamil Zeynallı bütün o sinifte, məktəbdəki cavan oğlanlar çayın qırağında azarını tökürdü onun üstüne. Vəssalam. O çilete koydular Kamil Zeynallını. Qutardı getdi. Vəssalam. Görünür, yalanı belə, o kadar yalandı ki, ucuza koyam, rıcama gülür. Fikirəşə deyil. Erməniydi deyil oradakı şey. Yalana bak. Ne deyirsən, ətəl icazı verdi. Interpol'da olan adam telefonla danışmağa icazı vermirlər tutulanda. Hamısı İlham Əliyevin qurmasıydı. Vay, komandir. Gördünüz mü neçə səhvə paylaşıb ki, prezidentimiz 24 saat vaxt qoydu, mənim vətəndaşım, mənim torpağımda olmalıdır. Aya, bəs o əsirlərimiz indi də var. Niyə onlara 24 saat vaxt qoyan məsələn, indi də Ermənistan dolu əsirdir. Nə? 22 nəfər də İranda da hələ mən bilən 22 nəfər əsrimiz var İranda. Ha? Niyə onlara şey eləməsin? Ay Allah ümitliksin ha İlham Əli. Demək buna bak. Azərbaycan efiri. Zümrüdün keçisini yemişəm. Ba, keçi bilirsiniz de nədir? Mamışını. Baxın. Kekslər pişirir çox tatlı. Onun keksini çox sevirəm. Ümumiyyətlə Zümrüdün çox gözəl keksi var. Siz bir evdə qalırsınız yoxsa qonşusunuz? Siz Zümrüdün keksini də almısınız? Mən Zümrüdün keksini də ada bilmərəm. Zümrüdə çox gözəl keksi. Mənim ümumiyyətlə kekslərə qarşı biraz belə... Kekslərə qarşı nəsə? Belə biraz fobiyanız var. Gələmə, keks nə deməkdir? Mamış deməkdir də. Gör nə deyirlər? Biri deyir yemişəm, o biri deyir yemmərəm mən. Mən o ağzımı vuranmaram ora. Görürsün. Görürsün mü dəyərlən vətəndən? Yox, o 8 min raket məsələsi, 8 min, efirimiz səsimiz gəlirmi? TikTok və YouTube izləyicilərimiz, zəhmət olmasa yazın, zəhmət olmasa yazın. YouTube izləyicilərimiz, xahiş edirəm aktivlik yaradın biraz. Xahiş edirəm aktivlik yaradın biraz, YouTube izləyicilərimiz. Yox, əvvəldən bəridir dostlar, yəni 2022-ci fevral ayından bu yana. Bu hamısı qurma şeylərdir ki, var. Bu da var. Burada deyir, 2002-ci ilin fevral ayından bu yana, yəni fevral ayına qədər, indiyə qədər Rusiya Ukraynaya, 8000 raket atıbdı. 8000. Aya, nə oldu elə? Nə oldu elə? Aya, o 2-3 bir tək Hizbullah da yoxdur. Hizbullah da yox, Həmas. Həmas bir dəfəyə İsrail ərazisinə 5000 raket attı yarım saat ərzində, 1 saat ərzində. Nə oldu elə, bax buradan görünür ha hər şey. Nə oldu elə, İran kimi balaca devlət. Rusiyadan çox zəif devlət. Onun himayəsində olan zəif bir Husilərdən də, nə bilim o Hizbullahdan da, nə bilim inqilab keşçiləri, nə mobisi, bubisi, zirzibit. Yəni, bunlardan ən zəif olan Həmas yarım sahada İsrail ərazisinə 5000 raket atır. Ancaq Rusiya kimi devlət raket tapır. 2 il ərzində 8000 raket atır. Yəni bir balaca üstündə. Ay qardaş. Ay ki. Birazdan Putin'in Avropada, Amerikada heykəlləri qoyulacaq. Putin'in. Putin özü ilə bara var. Bax mən deyirəm ha, namus sözü deyirəm ha. Mən deyirəm. Üzdə olan başqa məsələdir. Zaten biz de çox vaxt üzdən danışırıq. Bu belə elə də o belə. Amma Putin özü bitənə qədər də bu nə qədər buna bağlı yaramazlar var İlham Əliyev kimi.
Erdoğan kimi diktat. Hamısını məhv eləyəcək. Narahat olmayın. Axırda deyəcəm ki, ay millət, bax indi Putinə heykəl qoymağa dəyər. Rusiyanı parçaladı. Ha, bu kimdir? Alo. Ha, bu nə qədər zəng eləyir? Görürsən götürmürəm. Niyə zəng eləyirlər ey bunlar? Görür ki götürmürəm. Niyə zəng eləyir? Bax bu kimdir? Bax bu kimdir? Bu kimdir? Amma görürsən ki telefonu götürmürəm. Niyə dayanmadan zəng eləyirsən? Niyə? Mənim hələ bu azmış mı? Kimi qurub zəng eləyir? Nəysə, xəbərlərimizi çatdıraq dostlar. Dostlar, dostlar. Deməli, qoy bunu bağlayaq da. Hazırsınız mı? Deməli, TikTok izləyicilərimiz sağ olsun, 3000-dən aşağı düşmürlər. Düşmürlər 3000-dən aşağı. Qoy bunu bloka salın mən. TikTok izləyicilərimiz 3000-dən aşağı düşmür, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Bircə dəqiqə bağladıq. Bunu blokladıq. Çox mane olurdu bizə. Deməli, hazırsınızsə birinci elə söhbət düşmüşkən, birinci elə söhbət düşmüşkən, tez bitirəcəm də ona görə Zəki bəyi də qoşmalım. Bu ara biraz kanallarımız qalxması lazımdır. Dostlar, elə birinci nədən başlayaq? Birinci biz başlayaq Qurban Qurbanovdan, Qarabağ futbol klubundan, Çülban Çülbanovdan başlayaq. Hazırsınızsa getdik. Hazırsınızsa getdik. Futbol o ölkələrdə zövq verir ki, baxın, futbol o ölkələrdə zövq verir ki, orada insanlar insan kimi yaşayır. Həftə sonu futbola istirahət kimi tamaşa edirlər. Avropa ölkələrində futbol bir tamaşadır. Lakin dünyanın elə futbol ölkələri var ki, Braziliyadır, Afrikanın bəzi ölkələridir. Dünyada futbol üzrə müəyyən yerlər tutsa da, ilk yerlərə qədər gəlsə də, lakin əhalisi acından ölür. Kül elə çempionatın, çempionluğun başına. Azərbaycanda son 19 ildə futbolu məhv elədi İlham Əliyev. Təkcə bir komandaya, Ağdamın Qarabağ klubuna yaşıl işıq yandırdı. Qalan hamısını məhv elədi. Necə olur ki, Ağdamın Qarabağ klubunun yaşıl işıq yandırdı? Yəni, necə olur ki, Azərbaycanda digər komandaları Avropaya çıxan kimi, necə olur ki, başqa komandalar Avropaya çıxan kimi, qapazaltı eləyirlər, qapazaltı olurlar. Qarabağ isə dırnaq arası uğur qazana qazana gedir. Qazana qazana getmir, indi vurub turlayacaqlar, bir pox da yiyəməyəcək, nəsə. Ağrı ki, uğur qazanır. Qarabağ klubunun prezidenti, xalqımıza soyqırım yaşadan Abdulbari Gözəl Azərsun Holdingin sahibidir. Bu, İlham Əliyevin ailə şirkəti Azərsun Holdingin sahibidir və İlham Əliyevin şərikidir. Azərbaycan xalqını 30 ildir ki, xalqımıza qida terroru yaşadır. Terrorun 1001 cürə növü var. Qida terroru. Ən təhlükəli terrordur. Qida terroru. Bu, Yezidi Kürdü bir tərəfi də, bir tərəfi də bunun başqa millətdir, indi deyəcəm. Azərsun Holding 30 ildir ki, Azərbaycan xalqına qida terroru yaşadır. Teksun yağından tutmuş qənd, pesok, süt, kalpasa istehsal edib keyfiyyətsiz mallarla xalqı zəhərləyir. Azərbaycan xalqının bütün kanser xəstəliyinin 99% məhz yayılmasında səbəbkar Azərsun Holdingin rəhbəri Abdulbari Gözəldir. Təsəvvür edin ki, Azərbaycan marketlərinin bəzilərinin 60%-dən yuxarısı, bəzilərinin 90%-dən yuxarısının malları, ərzaq malları Azərsun Holdingin mallarıdır. Qarabağın xırda uğurlar qazanmasının hakimiyyətə iki xeyri var. Dünyaya da xeyri var, deyəcəm sizə. Dünyaya nə xeyri var? O futbol, qlobal, hamısı ciqancülü şeylər də olar. Əclaf şeylərdir, gəlin deyəcəm. Qarabağ, dünyada Qarabağ adına
dünyada Qarabağ adını reklam etməklə 44 günlük müharibənin təbliğatına aparmaq istəyir. Rusiyanın gəlib Qarabağa girməsi, Qarabağı rusların zəbt eləməsini pərdələmək, yəni dəmir yumruq, nəmli müzəffər komandir obrazı yaradır bu Qarabağ futbol klubunun necə deyim 8-də 1 finala çıxması ilə. İkinci, cəmaatın başını nə isə ilə qatmaq lazımdır. Geri zəkalı Azərbaycan xalqının, böyük əksəriyyətimiz geri zəkalıyıq, başını bax belə futboldan qatır. Qarabağlılar 3 ildir azad olunan kəndlərinə, şəhərlərinə gedə bilmir. Bakıda yürüş edib Qarabağın qələbəsini qeyd edən Qarabağlılar 3 ildir dədə-baba yurduna gedə bilmirlər. Hətta gedə bilən də öz şotuna rüşvət verib ora çıxa bilən də dədəsindən 30 sot qalan torpağın 3-5 sotunu zorla verirlər. Abdulbari Gözəl özü bir tərəfi, Abdulbari Gözəl özü Yezdi Kürdüdür bir tərəfi, bir tərəfi də Vahabidir. Azərbaycan müstəqil olanda Heydər Əliyev deyirdi, kim pul versə ona icazə verəcəm Azərbaycanda ərzaq monopoliyasının başına keçsin. Və bəzi monopoliyaların və Azərbaycana Fətullah Gülənin nurçuları girdi, bir də Vahabilər girdi. Bilirsiniz 15 milyard pul aldı, onu da balasına qoyub öldü bu Vahabilərin Azərbaycanda yayılması üçün. Qarabağın oyunçuları hamısı, Qarabağın oyunçuları Vahabidir. Qurban Məmmədov, Rəşad Sadıqov baş Vahabilərdir, Vahabilər. Onlara Yahudi Vahabiliyə görə əlavə pul da verilir. Gənc oyunçuları futbolla yanaşı din dərsləri də keçirlər futbolçulara. Qurban Məmmədov oyunçulara məcbur edir ki, gündə 5 rükət namaz qılasınız. Qılmağa məcbur edir. Qarabağın xaricdə qələbə qazanması xarici klublara da sərf edir. Çünki futbol böyük qazanç gətirir, milyardlarla qazanç gətirən bir oyundur. Qarabağın qələbəsinə 10% Avropa klubların qələbəsinə isə 90% şans verilir. Yəni, indiyə kimi ora nə tər çıxdı? Qarabağ tanıyırdılar, hamı qarşı tərəfə pul yatırdı. Orada bir-iki dənə şikayət elədilər. İlham Əliyev puldan bastı bu uğursuzluqları pərdələmək üçün. 8-də bir finala çıxdı. İndi hansı komanda ilə oynayacaqsa, Qarabağ klubu həm Avropa komandalarına pul yatıracaq. Düzdür, deyilmi, dəyərli vətənlər? Və elə planlayacaqlar ki, da elə lazım olanda udacaq, lazım olanda uduzacaq. Zaten də o 4-də 1-ə çıxamayacaq. Amma ki, Avropa lazım olan qədər şikə edib, yəni Dünya Futbol Federasiyası şikə edib pul qazana biləcək. Üstəlik, üçüncü bu nəyə sərf elədi? İlham Əliyevin 10 illərlə Dünya Futbol Federasiyasının ayırdığı pulları, İlham Əliyev 100 milyonlarla pulları, bəlkə də indiyə qədər milyardlarla pulları yeyirdi. Təkcə misli oyunlarından İlham Əliyev ayda 15 milyon dollardan çox pul götürübdü. Ayda misli mərc oyunlarına. Və dəyərlən vətələrim, yəni Qarabağ klubunun da 8-də 1 finala çıxması İlham Əliyevə futbol üzərindən sanksiyaların gəlməsinə mani ola bilər. Yəni, belə düşünürlər. Bu da önəmlidir İlham Əliyev üçün. Deməli, beləliklə Qarabağ udanda bütün dünya futbola pul qoyanların proqnozları səhv çıxacaq Qarabağ udanda. Bir neçə dəfə uduzdurub udduracaqlar. Onlar da heç nədən bizi söyür. Qazanan İlham Əliyevdir, qazanan Azərsunun Vahabi Yezdi Kürdü Azərbaycan xalqının düşməni olan Abdulbari Gözəldir. Burada Azərbaycan xalqı qazanmır. Azərbaycan xalqının sadəcə gözünə kül üfürürlər. Biz zaten indiyə kimi qoyun olmuşuq, götə girməkdən başqa heç nə bilməmişik. Bizdə şərəf ləyaqət olmayıbdır. İndi hamımızı demirəm, əlbəttə ki, özünü tanıyan oğlanlara, xanımlara Allah necə deyim, daha da güc qüvvət versin. Buna bax buna. Ölkədə oturub, villada oturub, baba Qarabağlılar da, Villada oturublar. Niyə görə Qarabağda deyirlər? Villada oturub Qarabağ izləyirlər, bax. Bakıda villada oturub Qarabağ izləyirlər, baxın. Bakıda villada oturub Qarabağın topuna sevinirlər.
Villada oturup sevinirler. Düzdür. Villada oturup sevin. Ay kardeş, o Qarabağ klubunun ki başında duran Azərbaycan xalqına qida terroru edərək xalqın yarıdan çoxunu xəstəliklərə düçar edibsə, o Qarabağın başı, o Qarabağ o klubun başında duran o tərkibində bir qram ət belə olmayan kalpasa, sasiska, nə bilim, nə, sucuq, mucuq bu məhsullarla xalqımızı zəhərləyib, üstəlik xalqımızı soyub, o xalqımızdan soyulan pullarla terror örgütlərinə yardım edibsə, o pullarla Qarabağ xalqımızın faciəsi üzərindən Qarabağ rüşvət verə-verə, şikə edə-edə gəlib ora çıxıbsa, Allah kəssin, o klub dağılmalıdır, o klubun başında duranlar həbs edilməlidir, Qarabağ klubu ləğv edilməlidir. O klubun adı olacaq Ağdam klubu. Vəssalam. Və bir mənalı olaraq deyirəm. Hökumət dəyişən kimi Qarabağ klubunda şikə məsələlər hamısı, o kök binamus var ya, binamus qurban-qurbanım. O əlləri qandallı şəkildə, o necə şikə oldusa, hansı oyunlar elə alındısa, qarşı tərəf ya bu tərəfdən, onu qurban-qurbanı boynuna alacaq. Boynuna alacaq məhkəmə qarşısında. Siz də görəcəksiniz ki, bu öz gücünlə gedib çıxmayıb arasa, lap öz gücünlə də gedib çıxsa, xalqımıza terror törədən, terror bəxş eləyən Abdülbari Gözəl və Qurban Qurbanov cinayət məsuliyyətinə cəlb ediləcək. O Rəşad Sadiqovdur, nədir? O əclaf qarışıq. Vəssalam. Xalqa futbol lazım deyil. Xalqa bugün çörək lazımdır. Xalqa bugün təmiz qida lazımdır. Xalqa bugün Azərbaycan xalqının 70%-nin yolu düzəməlli deyil. 70%-i su ilə düzəməlli təmin edilmir. Heç içməli su ilə. Azərbaycan xalqının 70%-i bugün vacib tələbat məhsullarını ala bilmir Azərbaycan xalqının. Azərbaycan xalqının bugün 70%-i bədənini, şərəfini satmaqdan başqa həyatda qalma şansı qoyulmuyor. İndi mən sizə sual verim. Həyatda qalmaq mı lazımdır sizə? Həyatda qalmaq mı lazımdır yoxsa? Həyatda qalmaq mı lazımdır yoxsa? Dəyərli vətənlərim. Yoxsa həyatda qalmaq mı lazımdır yoxsa? Bircə dəqiqə. Sizə futbol mu lazımdır dostlar? Sizə çörək mi lazımdır yoxsa futbol mu lazımdır? Yazın, yazın. Yemək lazımdır yoxsa futbol? Yazın. Kimə futbol lazımdır yazsın futbol. Kimə yemək, yaşamaq lazımdır yazsın yemək, yaşamaq. Ya eləcə yaşamaq ya yemək. Kimə futbol lazımdır yazsın futbol. Futbol. Yemək lazım deyil de, o çırğın balasına ancaq futbol lazımdır. Geçsin anasının şeyinə toplar vursun belə. Anasının matkasına futbol top qoysun, top. Kimə yazın da YouTube'da çizlər. Sizə yaşamaq mı lazımdır yoxsa futbol mu lazım? Bəziləri yazır, burada trollar var. Bir 3-4 tane troll var. Yazır ki futbol lazımdır. Bədbəxt olursan yaşamayandan sonra sana futbol nəyə lazım? Bajın sənin ərəbin altında olandan sonra, anam bajın, ərəbin o belə alt mərtəbəsində olandan sonra sənə futbol lazımdır. Ha? Futbol lazımdır. Mənim xalqıma birinci insan kimi yaşamaq lazımdır. İnsan kimi. İnsan kimi yaşayandan sonra zövq üçün futbola baxmaq. Futbol, bax İlham Əliyev bu dəqiqə ordudan da, İlham Əliyev Azərbaycan ordusundan da öz mənafiyi üçün istifadə edir. Elə bil ki, bu əclaf olmasaydı, Azərbaycan ordusu elə onun şəxsi məhsulu deyil, ordu yetişdirir. Elə bil İlham Əliyev olmasaydı, ya bu Erdoğan olmasaydı, Türk ordusu olmayacaqdı. Hətta daha da güclü olacaqdı. Sizi kimi oğraşlar ordunu günə qoymuşsunuz. Ordunun üzərindən 10 milyardlarla pul yemişsiniz. Yəni dəyəli bircə dəqiqə. Dəyəli əmədən bugün bizə yaşamaq lazımdır. Həyatda qalmaq lazımdır. Bircə dəqiqə. Bircə dəqiqə qoy buna cavab verin.
Bir dəqiqə. Hə. Həyatda qalmaq lazımdır bizə. Yaşamaq lazımdır. İnsan kimi yaşamaq. Bədbəq oğlu. Erməninin iti qədər, gürcünün iti qədər. Ermənidir, qoyaq qırağa indi. Erməni deyəndə deyirlər erməni pərəstdir Qabil. Erməni pərəstdir, Qabil erməni pərəst olubdu deyir bəzi şərəfsizlər. Qabil özü nəsli can qoyub cəbhədə, səngərdə. Deyirlər Qabil erməni pərəstliymiş. Nəysə. Gürcünün iti qədər, Gürcünün iti qədər, Avropanın iti qədər Azərbaycan xalqı yaşaya bilmir. İtinə verilən dəyər xalqımıza verilmir. Dəyərli həmvətənlərim. Deyirlər futbol lazımdır mənə, futbol. Alo, haradasan? Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Yayımı xahiş edirəm, bəyənin, bəyənin, paylaşın yayımı. Qurban Qurbanov yaxın dostu Qida Təhlükəsizliyi Agentliyinin sədridir. Baxın ha, baxın ha, görün burada nə məlumat gəlib mənə. Burada nə məlumat gəlib, baxa. Qoşqar Təhməzlinin bacısı oğlu Xalid Bayramlı. Xalid Bayramlı, baxa, baxa. Baxa, Xalid Bayramlı. Baxa, Xalid Bayramlı. Baxa, görə burada nə yazır izləyicimiz. Baxa. Qurban Qurbanovun yaxın yaxın dostu bir dəqiqə paylaşın gəlin bir dəqiqə. Hə, dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, aha, getdik. Görək burada nə yazılır. Qurban Qurbanovun yaxın dostu Qida Təhlükəsizliyi Agentliyinin sədri əslən Zəngilan rayonundan olan Qoşqar Təhməzli də Vahabidir. O ölkənin qida terrorunda birbaşa yaxından iştirak edir. O Qida Təhlükəsizliyi sədri olmaqla yanaşı Mehriban Əliyevanın bacısı Nərgiz Paşayevanın da bizneslərini idarə edir. Medex şirkəti bilmirəm. Bəy, o Medex şirkəti nədir? Onu bilin. Medex. Hər nəyəsə. Medex nədir? Şirkətdir. Nədir o? Görək nətər şirkəti. Medex deyir şirkəti var burada. Baxarıq da hər halda. Hər halda yazarlar görək o Medex nə şirkətidir bu. Medex şirkəti ölkədə laborator avadanlığa görə adını düz mü yazıb? Əsas məsələ odur. Adını düz mü yazıb bu Medex şirkətinin dəyərli həmvətənləri? Deməli, Qida Təhlükəsizliyi Agentliyində laboratoriyaların rəisi Analitik Ekspertiza Mərkəzinin rəhbəri Qoşqar Təhməzlinin bacısı oğlu Xalid Bayramlı büdcə hesabına Medex şirkətində şişirdilmiş avadanlıqlar almaqla büdcəni talayıb Nərgiz Paşayevanın şəxsi büdcəsini doldurur. Bu əclab, bu barmaqdan əmələ gələn, hamısı baba o dostlarıdır ha. Bir qida tərkəsi yığıb da o Qurban Qurbanovun. Əlbəttə ki, bu baba birbaşa xalqın, baba birbaşa Azərbaycan xalqının başına terror açanlardır bunlar. Dəyərli soydaşlarım. Yəni Medex şirkət imiş, birbaşa laboratoriya avadanlıqları satışından, məşhur alqı satqısından. Yəni bu Mehriban Əliyevanın, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Mehriban Əliyevanın. Bu xəbəri atan dəyərli adamıymış. Mən bununla gərək ayrı məşğul olan. Nəysə, deməli getdik dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Qurban Qurbanov barədə belə məlumatlar gəldi. Daha sonra. Baxaq.
Fazil Mustafa deyir ki, deputat Fazil Mustafa deyir ki, Qarabağda tikilən stadiona Vahabi Qurban Qurbanovun adını verək. O boyda Ağdamın 16-17 milli qəhrəmanı dura-dura Qurban Qurbanovun deyir adını verək. Fikir verirsiniz mi? Deməli, dəyərli vətənlərim, Astara rayonu Pensər kəndi. Baxaq, Pensər kəndi. Mən bəziləri Pensər kəndinin adını lağ eləyirlər. Baxaq. Xeyir olsun dostlar, değerli izleyicilerim, değerli dostlarım. Ben bir meseleyle bağlı danışmak istedim. O gün TikTok sayfasında bizim doğma hastalarımızın bir kendi var, Pensər kendi. Onun hakkında yani bir materyal hazırlanmıştı. Orada bazı insanlar kendin adı hakkında ağızlarına gelen yazdılar. Ben demek istedim ki, ben o kükkan... Neyse, bu Pensər kendi... Lağ eləyənin ağzı əylər. Pensər, mən görsün, bəd dedim, Pensər nə addır? Ancaq dedim ki, ola bilsin, talış dilində bu önəmli bir addır. Deməli, siz Qabil bəy, siz Astaranın Pensər kəndindən danışdınız. Orada Astaran rəisi Azər Cəfərovun trolları, adamları, fikir verir, Astaran rəisinin adamları və Astaranın rəisinin quşu Vəfa yaşayır. Sonra TikTokçular başlayıb kəndi lağa qoymağa. Pensər kəndinə bəzi şərəfsizlər Peysər kəndi deyir. O kənd çox igidlər, ziyalılar, çox qəhrəmanlar yetişdiribdir. Adı Pensərdir, Pensər. Talışca yuxarı baş deməkdir. Yuxarı baş. Pensər talış dilində ən gözəl sözdür. Yuxarı baş. Yuxarı baş deməkdir. Və bilə-bilə o kəndə lağ edirlər və hansı adam lağ edirsə onun ilə əzzi, nəsli Peysərdir. Və o Pensər kəndi düz yuxarı baş dəyərli adlı talış dilində. Ancaq o kəndin qəhrəmanları varsa, o qəhrəmanların adı verilsə, məncə daha yaxşı olardı. Deməli, Vahabilərə pul verilmir. Vahabilərə sadəcə Ərəb ölkələrindən, Dubai'dən, Ərəbistandan, Türkiyədən mallar göndərirlər. Onlar o malları pula çevirirlər, sonra xərcləyirlər Vahabilər Vahabiliyi yaymaq üçün. Meyxanaçı Baləli, siz onun haqqında danışdınız Qabilə. Bu ayrı-ayrı xəbərlərdir, mən bunu sizə deyirəm. YouTube izləyicilərimiz normal, TikTok izləyicilərimiz. Görün, nə qədər gözəl xəbərlər verirəm sizə. Meyxanaçı Baləli, Qabil bəy, siz Meyxanaçı Baləli haqqında danışdınız. Nəfəsin şalvarını geyinib efirə çıxmağından. deməli, qızlarla öpüşmə şəkillərini paylaşmağa, yəni buna görə petux kimi baxdılar deyə, petux kimi baxdılar deyə Baləliyə. Baləli Sırazı belə reklam verdi bax. Baləli Sırazı. Qızlarla öpüşmə reklamları verdi Baləli Sırazı. Sırazı belə reklamlar verdi ki, yəni bax mən petux deyiləm ha, bunu nəzərdə tut. Belə Baləli də öyle, öz kimi, o da yaramazın bir yaramaz əlidir o Baləli deyil. Baləli deyil o. O zəhər əlidir o. Necə deyəli, o düzəməli adamdır. Deməli, Baləli Daxili İşlər Nazirliyindən tapşırıq aldı. Birbaşa Vilayət Eyvazov Baləli və Baləli kimi meyxanaçılara komanda verdi. Cid-ciz meyxanalar desinlər, gənclərin başını qatsınlar. Meyxanaçılar haqqında əlavə verilişlər açılacaq televiziyada. Gəncliyin başını qatmaq üçün tapşırıq alıblar. Deyiləmədən, yəqin ki, Vilayət Eyvazov, devlət televiziyaları hamısı Mehriban Əliyevanın əlindədir, İlham Əliyevin əlindədir, ailə kanallarıdır. Deməli, Vilayət Eyvazov, dəyərli vətənlərim, Vilayət Eyvazov və onlar göstəriş veriblər prezident ailəsi və Vilayət Eyvazov da meyxanaçılara deyib ki, bir söyüşdü, möyüşdü, giş-giş meyxanalar deyin televizorlarda, əlavə verilişlər, zadlar açılsın. Özdə o verilişlər, o meyxanalar hamısı Qabilin TikTok'a çıxdığı vaxtı. yəni mənim yayımım vaxtı olacaq elə dəyişmələr zaddar. Yəni həmi gənclərin başını qatmaq, həm də dəyərli vətənlərim, həm də mənim baxış sayımı daha da zərbə altında qoymaq üçün belə deyək. Deməli, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Moskvada təyyarə istehsalçısı, təyyarə zavodu da yanır. Moskvada Ukrayna öz tərəfdaşlarının silahlarından başqa dövlətlərin ərazisinə yalnız müvəqqəti olaraq işğal olmuş Ukrayna torpaqlarına istifadə etməyəcək. Yəni, Ukrayna dedi ki, aldığım silahları, Ukrayna dedi ha,
aldığım silahları yalnızca işgal altında olduğum torpaqlarda istifadə etməyəcəm. Etməyəcəm. Moskvaya qədər gedəcəm. Biz Rusiya işgalçı müharibəsini dayandırmağa və öz silahlı qüvvələrimizin Ukrayna beynəlxalq səviyyədə tanınmış əraziləri tamamilə qeyri-səlahiyyətcə azad eləməyə çağırıb. Nəsə aydın məsələdir. Burada keçək başqa məsələlərə. Bizim önəmli məsələlərimiz var. Deməli, önəmli xəbərlərimiz var bizim. Deməli, ən önəmli xəbərlərindən birini verirəm indi. Peçaş da biraz. Ən önəmli xəbərlərindən birini verirəm, ən önəmli xəbərlərindən birini. Ən önəmli xəbərlərindən birini verirəm. Ən önəmli. Getdik. Deməli, dostlar. Dostlar, getdik. Hazırsınızsa çox önəmli xəbərdir. Bildiyiniz kimi mən biraz bundan qabaq danışmışdım. Bir müddət bundan qabaq. Mehriban Əliyevanın Vilayət Eyvazovdan sevgili olmağından danışmışdım. Hətta futbolda, Xankəndində futbolda Vilayət belə elədi. Yəni bu işarə qısqanıram səni deməkdir. Yəni səni çox qısqanıram deməkdir. Mehriban da gözünü belə süzdürmüşdü yəni. Deməli mən də bunu açıqlayandan sonra artıq Mehriban məsələlər ortaya çıxdı, bəzi məsələlər. Həm mənim açıqlamamdan sonra, həm müəyyən səbəblərdən sonra Mehriban Əliyeva vilayətə verməməyə başladı. Verməməyə başladı. Verməyəcəm. Quruyub keçsə də verməyəcəm. Nəysə, like qoyan əlləriniz. Ey, nədir o, bəyənən əllər, tıklayan əllər, hələ-hələ burada hədiyələr atırlar, əlləriniz var olsun. Nə imkanınız çatırsa, dayanmadan tıklayın belə. Tıklayın, milyona çatamamış hələ. Düzdür, gözəl xəbərlər verirəm, başınız qarışır, amma əlinizin altında qoyun, belə tık, belə tıkıldadın. Dəyərli vətənlərin, dəyərli soydaşlarım, getdik. Azərbaycanda cinayətlər əsasında dələduzluq baş alıb gedir. Baxın, Azərbaycanda cinayətlər və əsasən də dələduzluq baş alıb gedir. Bu xəbəri ümumiyyətcə kəsin mənə dağıtın, mən də paylaşım. Çox önəmli xəbərdir o. Azərbaycanda cinayətlər və əsasən də dələduzluq baş alıb gedir. Daxili İşlər Nazirliyindən tapşırıq gəlib ki, şikayət yaradan, deməli, Daxili İşlər Naziri tapşırıq verib ki, şərait yaradın dələduzlara qoy cəmaatın başı qarışsın. Baxın, Daxili İşlər Naziri göstəriş verib ki, vermişdi ki, şərait yaradın dələduzlara qoyun xalqın başı qarışsın. Dələduzların mənimsədiyi pullardan alın, qızıl pul nəsə alın, amma məsuliyyətə cəlb etməyin. Şikayətlərin çox olduğunu görənlər bunun ilhama qarşı cəmaatı qaldırmaq cəhdi kimi qiymətləndirdilər. Yəni, Vilayət Eyvazov demişdi ki, qoyun cinayət, minayət artsın da. Hamını qapaz deyin, bu onu neynədi, o bunu neynədi, bu oğurluq elədi. Sonra qapaz deyin, əlindən alın, soyun dərisini. Belə dedi. Sonra bu o qədər yayğınlaşdı ki, bütün efirlər cinayətdən danışır, öz başa, bu nə ölkədir? Sonra gördülər ki, anlaşıldı ki, yəni, artıq bu əndazədən çıxdı da bu göstəriş, bu qərar. Bəlkə də Mehriban Əliyeva bu qərarı vermişdi Vilayət Eyvazova. Bu artıq əndazədən çıxdı. Deməli, bu İlham Əliyevə qarşı cəmaatı qaldırmaq cəhdi kimi qiymətləndirildi. Dalına baxa. Yəni, qərar özünü doğrultmadı. İlham Əliyevə tövsiyə etdilər ki, axır vaxtlar Daxili İşlər Nazirliyində idarə etmə bərbad vəziyyətdə olduğuna görə Vilayət Eyvazovun cinayətlər bu qədər artıbdır, bu cinayətlər daha da geniş vüsət ala bilər, o bulaqlar böyüyüb, hamısı bir-birinə qarışıb sel ola bilər və Vilayət Eyvazov nazir vəzifəsindən getməlidir. İlham Əliyevin ətrafında məsləhət verənlər, xüsusilə Rusiya qüvvələri də, Rusiyaya bağlı klanlar da bunu dedi. Dələduzluğu ört-basır etməkləri cəmaatı ayağa qaldıracaq. Yəni, Vilayət Eyvazov göstəriş var ki, dələduzlar çox olsun, pul daha çox gəlsin, rüşvət yığılsın. Ancaq bu dələduzluğu ört-basır eləməyin özü bir xalq etirazına səbəb olacaq. Kimisə evi yarılır, kimisə uşağı vurulur, kimisə cibi soyulur, maşını soyulur.
Sen de bunu cinayet işi kaldırmırsan bu daha da büyük itiraz olacak. Öz başınalık itiraz. Deməli, dələduzluğu örtbasır etməkçiləri cəmatı daha da etirazlara ayağa qaldırmağa səbəb olacaq. Həmçinin vilayət Eyvazovun başqa, həmçinin ən əsas məsələlərdən biri Qabil Türkoğlunun vilayət Eyvazovuna Mehribanın uzun illər eşq yaşamağını səsləndirəndən sonra eyni zamanda Mehriban Əliyeva da vilayəti izlətdirib Vilayətin başqa qadınla eşq yaşadığını eşidəndən sonra, üstəlik də mənim efirimdə Çimnazdan sevgili olduğunu eşidəndən sonra, Mehriban da bunu Mehriban vilayəti dəstəkləyirdi. Mehriban da eşidəndən sonra ki, zaten Qabil açıqladı. Bu söhbət niyə çölə çıxmalı idi? İkinci bir tərəfdən, yəqin ki, vilayət deyib, xanımı bellədim 3-4 nəfərin yanında. Onlar da çeliz ötürüblər Qabilə xəbər. Yoxsa bu xəbər niyə çıxmalı idi? Qırağa çıxmalı idi bu xəbər. Dəyərli əhmətələr. İkincisi də ki, Çimnazdan Vilayət Eyvazovun sevgili olmasını bütün Azərbaycan bilir. Mən Mehriban Əliyeva bunu da biləndən sonra vilayətdən
Değerli vətənlərim, səsim gəlirmi? Yazın zəhmət olmasa. Yazın zəhmət olmasa səsim gəlirmi dostlar? Dostlar, yazın görək səsim gəlirmi? Gəlirmi səsim, gəlirmi? Əla, gəlirmi? Gəlirmi dostlar, səsim gəlirmi? Gəlirmi? Əla. Deməli gəlir səsimiz də. Deməli dostlar, yəni internetiniz getdi bu arada, bir bu son zamanlar niyə olur bilmirəm. İnternetimiz getdi və gəldi. TikTok'a yenidən başladıq yayıma. Ya zaten TikTok'da belə hal olanda effekt vermir, amma yenidən yayıma başlayanda effekt verir. Nədə qalmışdıq biz? Yəni bu sonradan izləyən insanlar bu qaralma, bozarma olmur. Ancaq indi siz gördünüz ki, oldu. Nəysə, sözüm onda yoxdur. YouTuberlər, YouTube'da olanlar biraz dəstəkləyin. Daha çox auditoriyanı genişləndirin. Baxış sayınız gördünüz nə qədər düşdü aşağı. TikTokçular siz də öz növbəzdə bacardığınızı edin. Dəyərli dostlarım, dəyərli həmvətənlərim. Getdik, hazırsınızsa getdik. Mən deməli Mehriban Əliyevaydan danışanda efiri vurdular. Nəsə oldu efirdə. Bunların hər yerdən əlaqəsi var dostlar. Hər yerdən əlaqəsi var. Baba, mən indi burada gördünüz mənim efirim vuruldu, efirlərim. Amma mən baxıram, telefonda internet var, nə bilim, o bir tərəfdə uşaqlar internetdən məşğuldur, danışırlar. Yəni, ancaq məndə belə oldu. Ondan irəli gəlir ki, İlham Əliyevin aparatları vasitəsindən, nə cür nə vasitələrlə efirimizi vururlar, dəyərləməd. Hər nəysə. Gördünüz mü bu keşke bayaqdan danışırıq heç vaxtı vurulmadı Mehriban Əliyevadan danışanda efirimiz vuruldu. Gördünüz mü dostlar değerli vətənlərim. Hazırsınız sizə getdi indi Mehribana çatana kimi mən istəyirəm biraz başqa. Yaxşı bunu ayrıca xəbər kimi verərik də ev yox. Mən indi Mehriban Əliyeva barədə xəbəri verirəm yenidən verirəm. Çünki əsas sizə çatanda aləm dəydi bir-birinə. Və Mehriban Əliyeva barədə də xəbər yəqin ki, kəsiləcək, kimlərsə kəsəcəklər, onları bizə, dəyərlən vətənlərin, biz də başqa kanallarda paylaşacaq. Mehriban Əliyeva. Deməli, Mehriban Əliyeva barədə məlumat. Azərbaycanda, dəyərlən vətənlərin, bu belə qoyum, hər iki kanalda yaxşı izləyə bilək də, bu belə cəmat izləsin. Deməli, dəyərlən vətənlərin, Azərbaycanda. Azərbaycanda son zamanlar göründüyü kimi cinayətlərin sayı kəskin şəkildə artmışdı və buna səbəb vilayət Eyvazov bilmirəm da Mehribandan icazəli icazəsiz belə bir qərar vermişdi, rəislərə tapşırmışdı ki, qoyun cinayətkarlıq artsın, dələduzluq artsın və elə cinayət kitaba dəftərə salmayın, cinayət qaldırmadan yolun cəmaatı buraxın, yəni yolun buraxın. Deməli, dəyərlən vətənlərim, və belə də oldu, amma bunu effekt vermədi. İlham Əliyevə çatdırdılar ki, bəs deməzsəm, bu nədir? Ölkədə cinayət işlərinin sayı dəhşətli artıb, hər yerdə hadisə, bütün sosial şəbəkələr dağılır. Bu hökumətə qarşı da bir üsyan ola bilər, üsyan hazırlığında ola bilər. Zaten İlham Əliyev Mehribandan şübhələnir biraz müəyyən hərəkətlərindən zaddan. Bütün hallarda İlham Əliyev də neyiniyib, dəyərli dostlar, dəyərlən vətənlərim. Bütün hallarda İlham Əliyev də, yəni İlham Əliyevə vilayətin vəzifədən getməsi üçün tövsiyələr ediblər. Hətta ruslara bağlı o klanlar var, güclər var ki, İlhamın köməkçiləri də onlar da. Ancaq vilayət Eyvazov da öz işini sağlam görür. Vilayət Eyvazov da getmək fikri yoxdur. Bildiyiniz kimi mən keçən əvvəl danışdım, dəyərlən vətənlərim. Yəni bu Mehriban Əliyeva ilə vilayət Eyvazovun sevişməsindən, sevgili olmasından. Yəni, burada necə deyərlər, cinayətlərin bu qədər Azərbaycanda çoxalması tapşırır. Hətta bu cinayətlərin bağlanması, yəni örtbasır edilməsi də bir xalqda böyük bir etiraz yaradacaqdı. Yəni, sözün əsr mənasında vilayət Eyvazov barədə İlham Əliyevə çox pis məlumatlar çatdırıblar. Və vilayət də bilirsiniz ki, İlham Əliyev də şişək balası kimi izləyir hər yeri İlham Əliyev də. Və İlham Əliyev
Mehriban Əliyevanın Vilayət Eyvazovdan uzun illərdir sevgili olmağını İlham Əliyev bilirdi, biruzə vermirdi. Ancaq qabı kimi Azərbaycanın ən böyük, ən radikal TikTokeri, deyək, YouTuberi, siyasi kanal rəhbəri, istər TikTok olsun, istər YouTube olsun. Burada Qabilin Mehriban Əliyevanın Vilayət Eyvazovdan sevgili olmasını danışandan sonra, bu deşifre olandan sonra bu gizli Leyli Məcnun aşkı, yəni Vilayət Mehriban aşkı və artıq bu vilayətin qələminin qırılmasına da səbəb olubdur. İlham Əliyev bundan istifadə edənlər açıq deyirəm bunu, açıq deyirəm, açıq deyirəm bunu. Bütün məmurlar, bütün məmurlar Vilayət Eyvazovu görəndə kutuda ilan görür. Vilayət Eyvazovu heç kim sevmir də. Bu elə bir adamdır ki, bunu heç kim sevmir də. Bir dənə banda deyə sevir, o da qudadır Əbülfətdən. Bax, İlham Əliyevin köməkçiləri, bax, Kemal Ədbindən tutun, nə bilim, bütün Əli Nağıyevdən tutun, nə bilim, Orxan Sulu, heç kim sevmir də bu adamı, öz generalları, öz rəisləri, heç kim sevmir də bu adamı. O adam ən murdar, ən paslidir, ən o əclaf adamdır da. Bunu sevən yoxdur da. Biz səviyyə də səviyyə ola. Hamı da bilir ki, bu dalını Ramil Usubova verə-verə gəlib nazir olub. Leytinantı çiyninə vurandan 4-cü ildə vuran kimi polkovnik vəzifəsinə qoyuldu. Dalınla general, dalınla 6 ildən sonra, 5 ildən sonra nazir mabini. 5 ildən sonra nazir mabini. Yəni ona görə kimdir leytinantı çiyninə vurub, hansı oğlandır leytinantı çiyninə vurub 4 ilə general vəzifəsində olan, banda dilin rəisi olan? Hansı oğlandır o elə? 4 ilə 5 ilə. Hansı oğlandır da? Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Uzun sözün qısa kəsəsi. Vilayət Eyvazovu Ramil Usubov dəstək verdi. Sonradan da Mehriban Əliyeva ilə uzun illərdir sevişirlər. Mehriban Əliyeva dəstək verirdi. İndi isə mən bunu deşifrə elədim, açdım, töktüm bunu. Açdım, töktüm bunu. Ailəm dəydi bir-birinə. Deməli, dəyələmədəm nərmə, deməli, artıq Vilayət Eyvazovun qələmi qırılıb, Vilayət Eyvazov şokdadır, şokdadır. Dərhal Vilayət Eyvazov, deməli, Mehriban Əliyeva eşitdi ki, Vilayət Eyvazov Çimnazdan, eşq yaşayır, Çimnazdan başqa bir neçə qızdan, hətta nazirlikdə işləyən gənc qızlarla eyş işət içindədir. Mehriban Əliyeva, yəni artıq qələmini qırdı. Vilayəti Eyvazovun qələmini qırdı. Bu baş veribdir bir ay bundan qabaq. Bir aya qədər bundan qabaq. Hələ son günlər bir həftə bundan qabaq. Ümumiyyətcə, hələ mən işin üstünü açandan sonra Vilayət Eyvazovun tamamilə qələmini qırdı. Bir ay bundan qabaq Mehriban Əliyeva bunun başqa qadınların əxlaqsızlığını birbaşa subut eləmişdi. Yəni birbaşa subutdan qoymuşlar Mehriban Əliyevanın qabağına. Bir həftə bundan qabaq da Qabil, bir neçə gün bundan qabaq Qabil Mehriban Əliyevanın sevgili olması da ortaya çıxandan sonra ümumiyyətcə artıq Mehribana Vilayət Eyvazov lazım deyil. Ümumiyyətcə bir dənə Vilayət Eyvazov Mehribana lazım idi. Bir dənə Vilayət Eyvazov Mehribana lazım idi. Mehribandan başqa heç kimə lazım deyildi o. Mehribanla sevişirdilər ona görə. Deməli, Mehribana da lazım olmayandan sonra, həm xəyanət eləyəndən sonra, həm də bu iş Qabil tərəfindən deşifrə olandan sonra Mehriban Əliyeva vilayətin qələmini qırdı. Baxın. Qabil bəy bir neçə gün bundan qabaq, deməli, Vilayət Eyvazov cadugar yuvasının anası olan, baxına, bir neçə gün bundan qabaq Qabil bəy, Mehriban Əliyeva vilayətin qələmini qırdı, sizin çıxışınız da son nöqtə oldu. İddia doğrusu 2-3 gün öncə, 2 gün öncə, 3 gün öncə, dərhal Vilayət Eyvazov cadugar yuvasının anası sayılan İradə Nərman qızı Babayevaya müraciət edibdir. Çağırıb görüşə. Və ona deyib ki, bəs belə-belə də xanımla aram pozulub, dailəm deyib bir-birinə bizi barışdırmaq lazımdır. Biz açıq çox yaxın olmuşuq, sevgili olmuşuq, çox yaxın olmuşuq. Bizi barışdırmaq lazımdır. Deməli, İradə Nərmin qızı Babayeva da böyük miqdarda pullar qarşılığında Nadejda Mehriban Əliyeva üçün gətirdiyi cadugar Mehriban Əliyeva ilə
sıx əlaqədə olan Mehriban Əliyevanın bütün işini görən cadugar Nadejdanı cadugar Nadejdanı məsləhət gördü, həm də ona dedi ki, Nadejda artıq Mehribanla sıx əlaqədədir Mehriban Əliyeva ilə. Mehriban Əliyevanın cadugarıdır Nadejda. Yəni Nadejda artıq Mehribana əli çatır. Nə istəsən eləmək olar Nadejdanın əlindən. Yəni Vilayət Eyvazova İradə deyir ki, İradə cadugarların anası. İradə Mehribana da Nadejdanı İradə gətirmişdi. Üstəlik də oğlu Milli Məclisdən həmlər birbaşa ən xod gedən adamdır da. Mehribandan sonra 2-3 nəfər xod gedir. Mehribandan sonra 2-3 nəfər xod gedir. Onun da biri İradədir, İradə. İradə Nərman qızı Babayeva. Mən onu göstərmişəm, çox danışmışam ona A haqqında. Demək olar ki, İlham Əliyevin köməkçisidir. Və Ramil Yusubova İradə deyir ki, Mehriban Əliyeva üçün Nadejdan gətirmişəm, yanında saxlayıdı, hər işini görür, çox güclü cadugardır, nə desən eləyir, bacarır. Üstəlik Mehriban Əliyevanın hər gün süfrəsinin qırağında oturası qədər hörmət qazanıbdır. Və Nadejdanın əlindən hər şey eləmək olar Mehriban Əliyevaya. Yəni ki, Nadejda artıq Mehriban Əli çatır, artıq İradə Babayevə belə dedi. Eldar Rzayevin, birisi Mehribanın mətbuat katibinin rəhbəri Eldar Rzayevin əli ilə, Eldar Rzayevin əli ilə Nadejdanı Mehribanla tanış etmişəm mən. Mehribanla çox yaxındır, çox saylı işlər görübdür və sizin də işinizi görə bilər. Nəsə, Nadejdanı Mehribana çağırıblar, Nadejda ilə Vilayət Eyvazovu danışdırıblar vasitəsilə, kremlər vasitəsilə. Aa, Nadejda gəlibdi, Vilayətlə görüşübdü, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Naba, inanmırsınızsə, mən bunu belə göstərə də bilərəm. Göstərə də bilərəm. Ama birdən elə biraz qabil yalan deyil. Birbaşa Mehriban Əliyevanın yanında olan adamdır bu. Mənbələrimizdir də, bizim xəbər mənbələrimizdir. Deməli, Vilayət Eyvazov Mehribanla barışmaq istəyir. Ucun qısa kəsənlər üçün deyirəm, amma qısa. Əziz vətənlərim, dəyərli soydaşlarım, videonu qısa paylaşmaq üçün, paylaşanlar üçün deyirəm. Mehriban Əliyeva Vilayət Eyvazovun qələmini qırıbdır. Vilayət Eyvazovun uzun illər sevgili olan Mehriban Əliyeva son zamanlar vilayətin başqa qadınlarının hələ Çimnazdan əlaqədə, cinsi əlaqədə olması Mehribana çox pis təsir eləmişdi. Üstəlik də Mehriban buna yaxın gəlmirdi. Xan kəndində stadionda da Vilayət belə işarə eləmişdi. Hamının gözü qarşısında, yəni səni qısqanıram, məndən uzaq gəzirsən. O da gözünü belə eləyib, belə eləmişdi. Belə. O Lukaşenko ilə Mehriban Əliyeva göz qaş eləmişdi. Bax, elə bir variant idi. Bunu da hamı gördü oradakı vəzifəli şəxslər. Hətta İlham Əliyev də hiss eləmişdi, görmüşdü. Deməli, və Mehriban Əliyeva ümumiyyətcə son zamanlar Daxili İşlər Nazirində hadisələrin çoxalması, bu cinayətkarının zadının da çoxalması, İlham Əliyev və vilayət barədə pis məlumatlar çatdırılması, hələ Qabilin bir neçə gün bundan qabaq, təxminən 5-6 gün bundan qabaq Qabilin Mehriban Əliyev ilə Vilayət Eyvazovun sevgili olmasını deyəndən sonra, bütün sirləri ortaya qoyandan sonra artıq Mehriban tamamilə aralanmaq qərarı verir Vilayət Eyvazovdan. Və nəticə itibarilə Vilayət Eyvazov Azərbaycanda cadugarları idarə edən cadugarların rəhbəri olan, eyni zamanda oğlu Milli Məclisdə olan, özü İlham Əliyevin köməkçi sayılan, hər işdə olan Azərbaycanda Mehribandan sonra 2-3 nəfər baş aparan zənən xaynaqlarından biri İradə Nərman qızı Babayeva, İradə Babayevadır. Və Vilayət Eyvazov İradə Babayevanın Mehribana yaxınlığından, Mehriban Əliyevaya yaxınlığından dolayı, cadugarlara yaxınlığından dolayı çağırır yanına, deyir ki, Mehriban Əliyeva ilə mənim ulduzlarım son zaman barışmır, bizim ulduzlarımızı barışdırmaq lazımdır. İradə Babayeva Babayevaya Vilayət Eyvazov deyir ki, sənin əlində güclü cadugarlar var. İradə Babayeva da deyir ki, nədir bunun hesabı, neçə milyon söz verir, nə söz verir? Axırı ki, İradə Babayeva deyir ki, mən Mehriban Əliyeva üçün Nadejdanı gətirmişəm. O Mehriban Əliyevanın çox işini görübdür, Mehriban Əliyevanın yanında hörmət qazanıbdı. Onu Mehriban Əliyevanın yanına, Mehribanın köməkçi Eldar Rzayev vasitəsindən soxmuşdum və s. və ilə. Uzun sözün qısası, Nadejdanı çağırırlar, gətizdirirlər, vilayətdən görüşürlər, üçü bir yerdə, ya ayrı-ayrı orasını deyəm mənə. Nadejda deyir ki, Vilayət Eyvazov deyir, sən necə sən Mehriban Əliyevanı mənlə barışdıracaqsan? Mən onu sevirəm.
Bizim eşkimizi necə bərpa eləyəcəksən, ayrılmaz eləyəcəksən. Nadejda deyir mi, kremlər vasitəsilə bir də eşşək spermasından istifadə eləyəcəm. Gizli ingredient qataraq, gizli bir neçə gizli ingredient qataraq eşşək sperması və kremlərdən istifadə edəcəm. Mehriban vilayətə qarşı yenidən etirazı oyansın. Yəni Mehribana eşşək sperması yedizdirəcək, cadulanmış eşşək sperması, ay Allah işinə bax. Prezident arvadına bax. Vilayət Nadejda küllü miqdarda pul veribdi, bir neçə milyon pul veribdi, onu dəqiqləşdirib deyəcəm Qabil bəy sizə. Barışıq olandan sonra çox böyük miqdarda pul boyun olubdur. Vilayət kreslosunu Nadejdanın əli ilə xilas demək olar ki, etdi. Artıq Mehriban Əliyeva dünəndən bəri vilayət Eyvazova meyllənibdi, hətta telefon açıbdı bir neçə dəfə. Həmçinin vilayət İradə Babayevaya zinət əşyaları, vilayət Eyvazov İradə Babayevanı bu işi düzüb qoşduğuna görə əlavə zinət əşyaları veribdi, bahalı zinət əşyaları, brilliantlar veribdi. Dəyərləmədim, kimlərsə məni qınaya bilər ki, Mehriban Əliyeva kimlərsə məni qınaya bilər ki, Mehriban Əliyeva eşşəyin vilayət Eyvazovun o eşşək spermatozoidindən cadulanmış eşşək spermatozoidi Mehribana içirdibdi. Vilayət Eyvazovla barışığı üçün Nadejda. Hansı ki o Nadejdadır ki, Mehribanın istəyi ilə də İlham Əliyevə aybaşı suyu içirdibdi. Cadulanmış aybaşı. Ən güclü şeydir. Ən güclü cadu aybaşı suyundandır, cadulardan biridir. O Mehriban Əliyeva içirdibdi onu öz ərinə. Bundan başqa İlham Əliyev 3 istiqamətdə aybaşı suyu içirdi. Həm Kərəm Vəli, Kərəm Həsənov tərəfdən gəlib aybaşı suyu, həm Daxili İşlər, üzr istəyirəm, Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev, bu birisi Fəxriyə Xələfova istiqamətindən. Yəni İlham Əliyev o qədər aybaşı suyu içib ki, artıq başqa su qoyurlar qabağına, içə bilmir, viski zad içə bilmir. Ancaq gələk bir az daha aybaşı suyu qata içə, o qanlı. Nəsə Allah önü yıxsın İlham Əliyev. Deyiləmədə bəzilər deyər ki, bax burada mənə gülərlər ki, qabilə, gevəzə danışma. Yəki kişisənə bir İlham Əliyevə bax, onun boyuna, onun bıyıqlarına, onun nəmi qulaqlarına, onun belə dəmir burnuna, dəmir nəmi yumruğuna bax ki, yaxşı, mən səhv, mən deyək ki, pasam, mən səhvəm, eləmi qardaş? Gəlin açıq danışaq da, kişi kimi danışaq da. Bütün Azərbaycan mətbuatı, İlham Əliyevin ailə dostu, ailə kanalı, Mir Şahinlər, Rauf Arifoğulları, Eynullah Fətullayevlər, Azərbaycan televiziyaları, Laf TV, Çox TV, Mov TV, hamı prezidentin ailəsinin Kərəm Həsənovun cadulamağından danışdı. Hamı Kərəm Həsənovun cadugar yanında olması, sonra bacısının olması. Məqsəd Kərəm Həsənovun bacısı oğlundan Leylanı, prezidentin boşanmış qızı Leylanı evləndirmək üçün milyon yarım cadugara pul verdiyini, cadugar o pulu atdığını, bunların hamısını bütün televiziyalar danışmadı mı? Məhkəmələr, məhkəmə qərarları, məhkəmə sədrləri, hakimlər danışmadı mı? Əsizin bu bir prezidentizdə şərəf ləyaqət olsaydı, Kərəm Həsənovu ən azından basardı içəri. Elə mi? Nə qayırdı? Heç nə. Kərəm Həsənov yenə prezident köməkçisidir. Dəyərləmədən. Demək ki, bu hakim ailədə, İlham Əliyev ailəsində şərəf, ləyəqət, namus, qeyrət bu qəbildən heç nə yoxdur. Bu qəbildən heç nə yoxdur. Dostlar, əlbəttə Leyla Əliyevaya deyəcəz ki, Leyla Əliyevanı cadulamaq üçün öz qohumuna eşşək sperması da içirdə bilər, nə bilim, at sperması da içirdə bilər, nələr nələr. Zürafa poxu da gidirə bilər, nə bilim, dəvə tükü də neyniyə bilər, hər şey eləyə bilər. Bu cadunu elə belə eləmirlər ki, bax, mən sənə yazacam işçimlə, sən də onu yandıracaqsan, belə tüstüsünü iləyəcəksən bununla da həyat güldə. Cadu o demək ki, adama, Allah ümitsin, adama nə yedizdirirlər, fırtılaq da yedizdirirlər, nəm sperma da yedizdirirlər, adama, aybaşı suyu da içirdirlər. Elə cadu elə belə olur. 50 cürə şey içirdirlər. 50 cürə şey yedizdirirlər. Elə belə cadu olur. Bəlkə səhv deyirəm. Bəlkə burada kimsə məni qınayar. Hasıda TikTok, YouTuberlər qınamaz məni. YouTuberlər mənə YouTube-daşılar bələddirlər. Amma TikTokerlər qınaya bilər. Gedin baxın da bütün Azərbaycan televiziyaları Kərəm Həsənovun
İlham Əliyevin kızını, özünü, ailəsini caduladığını yazır. Əlbəttə ki, Leylanın könlünü almaq üçün yox, o bir başqa cadudur. Amma bu qızı Mehriban versin deyə, gör indi Kərəm Həsənov Mehribana nələr içirdibdir. Gör indi Kərəm Həsənov İlham Əliyevə nələr içirdibdir. Bəlkə səhv deyirəm. Bəlkə bunu bütün dünya, Azərbaycan mətbuatı yayımlamadı mı? Nə tərə qabil prezident ola Kərəm Həsənov kimi adam. Yəni, mənim öz qardaşım elə, doğma bir ananın qarnından çıxan qardaşım belə olsa. Məsələn deyirəm, belə adama pisliyə eləsə, ən əziz adamı. Ən azından belə kabadayı kimi cəzalandırmasaq da qanun qarşısında cəzalanmalı idi. Vəzifəsindən getməli idi. Nə oldu bə? Mən deyəndə ki, bu İlham Əliyev nəslində... Mən deyəndə ki, bu İlham Əliyev ailəsində şərəf, ləyəqət, namus, qeyrət, əxlaq bu qəbildən heç nə yoxdur. İnanmırsınız. Getdik başqa xəbərlərə. Getdik başqa xəbərlərə. Burada nədir? Rusiya Federasiyası Ali Məhkəməsi sədri. Bay, bay, bay. Vay. Dəyərli əməkdaşlarım, Rusiya Federasiyası Ali Məhkəməsinin sədri Lebedev vəfat etdi. O 33 il idi vəzifədə çalışırdı. Üstəlik Lebedev artıq kresloda oturmağa davam edirdi. 2 həftə əvvəl ölmək üzrə olan Ego Putinlə perspektivləri müzakirə etmək üçün görüşə gəlmişdi. Yəni, bu da bax, yalandan deyirlər ki, uzun il, baba gör nə deyir, Rusiya mətbuatı, uzun müddət idi xəstədir. Uzun müddət xəstə olan, Putin milçəkdən də, bax, belə canliboy canlıdan da, havanı udumaqdan da qorxur, iki dənə bakteriya girər qarnına. Bu deyir, bax, burada yazır, uzun müddətdir xəstə idi. Uzun müddət xəstə olan, 10 gün qabaq Putinin görüşündə nə gəzir? Siz Allah uzun müddət xəstə olan adamı Putinlə görüşə buraxardılar mı? Va, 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 bu da Lebedev. Putin 10 dənə kameradan, 10 dənə cihazdan, 10 dənə analizdən keçəndən sonra Cəmil Lavrovu bir də 1-2 nəfəri qəbul edir. Başqa heç kimi qəbul eləmir. Va, 2 həftə deyil bu adam Putinlə görüşübdür. Amma bu adam Lebedev ağır xəstə idisə Ali Məhkəmənin sədri. Bu 10 gün bundan qabaq necə Putinlə görüşür? Sizcə imkan verərdilərmi ki, Putinlə görüşsün? İmkan verərdilərmi? Mən deyəndə ki, Putinin sirrini bilən, cinayətlərinə şərik olan hər kəs öləcək. Putin ölənə kimi hər kəs öləcək. Siz deyirsiniz ki, qabil. Bəlkə qabil yalan deyil. Ay qardaş, Rosneft Rusiyanın ailə, Putinin ailə dostu, ailə şirkəti, şəriki. Rosneftin rəhbərin oğlu öldü ki, sirrini bilirdi deyə. Putinin sirrini bilirdi deyə. Oğlu öldü ki, öldürdülər. İndi İlham Əliyev nəyə görə qaşınır? Lukashenko nəyə görə qaşınır? Nə görsün o gün deyirlər, səhhətinlə bağlı Lukashenko... görevini tamamlamaya bilər, nə bilim nə. Bunlar hamısı öləcəklər. Putinin sirrini bilən hər kəs öləcək. Putinin İlham Əliyev ailəsində 3 nəfər sirrini bilir. Birinci ən böyük sirrəri İlham Əliyev, ikinci Mehriban Əliyeva, üçüncü Leyla Əliyeva. Üçü də yaşama şansı azdır. Putin artıq son aylarını yaşayır. Putin artıq son aylarını yaşayır. Putin ölənə kimi onun sirrini bilən hər kəs ölməlidir. Ya da ölüm adından Prigojin kimi qaçıb gizlənməlidir. Yəni Putin gizlətməlidir. Hər kəs. Və bugün bilirsiniz ki, Mustafa hansı Kırım Tatarlarının rəhbəridir də o elə bil ki, Mustafa bəy. Bircə dəqiqə. Bircə dəqiqə dəyərli həmvətənlərim. Aha. Xəbərləri izləyək qarşımıza çıxar nəyisə. Bakıda orta aylıq əmək haqqı 1183 manat olacaq.
Bakıda orta əmək haqqı 1183 manat olacaq. E, niyə yalan danışırsınız? E, Bakının yarısı işləmir, maaş almır. Alanlar da müəllim 400-500 manat alırsa, qamaxoz işçisi 300-400 manat alırsa, nəm nazir, deputat, nəm o xalqı əzən çevik polis alayının serjantı 1200-1500 manat alırsa, o səngərdə duran briqada komandiri 2500 manat, amma nazirlikdə oturan heç bir təhsili olmayan gənc maxi qızlar generallara əmizdirir, çaldırır deyə onlar 3500 manat alacaqsa, əlbəttə ki, orta əmək haqqı 1183 manada çıxmasa da şişirdilmişdən çıxartmaq olar. Xalqın yarısı pul almır, almır. Səngərdə yatan briqada, polkovnik briqada komandiri, səngərdə yatan briqada komandiri, ömrünü hərbiyə həsr eləyən 2500 manat, 2000-dən yuxarı alırsa, 2500 manat almır. 1800 manat maaşın indi orada xırda para, paltar pulu, o pulu, bu pulu var da. 1800 manat səngərdə duran polkovnik hərbi hissə komandiri alırsa, pul alırsa, maaş. Nazirlikdə də cavan qızlar, generallara yalatdıran qızlar 3500 manat alırsa, əlbəttə ki, Bakıdakı orta əmək haqqı işləyənlərin gəlib eləyəcək 1000 manatdan yuxarı. Əlbəttə ki, əlbəttə ki. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Alo. Alo. Salama bəylər, salam. Sağ olun. Burada bəzilərini bloka satmışam, salmışam amma qatıb qarışdırırsınız deyən, ha? Alo. Soruşuyorum, nə sual deyil o? Bələdir. Qarabağın öz məharətidir. Ha? Sağ bir sual verim mi? Mən suala sualdan cavab verim de. Elə bir ki, bir ailə bir əxlaqsız bir piyanıska bir necə deyərlər baş tutan ailə başçısının sayəsində ailə cipdə gəzir, bahalı cipdə. Nəm ailənin biraz babat həyatı, bəlkə də bir yaxdası var. Belə bir ailənin olmağındansa heç nə olmayıb kasıb ailə olmaq daha yaxşı deyilmi? İndi bu Qarabağın başında duran bütün xalqı, Azersun Holding şirkətindən bütün xalqı qida terrorundan zəhərləyən bütün bu Azərbaycanda yeganə ölkəyik biz vərəmə görə, ən əsas da xərçəngə görə, raka görə biz dünyada birinci yerdəyik. Bunun hamısını eləyən o isimsiz, cisimsiz qidalar deyilmi? Bu qidaları, bu xalqı zəhərləyən Abdülbari Gözəlin orada durduğu, başında durduğu Qarabağ futbol klubu kimə lazımdır? Onun o uğurları, bütün Azərbaycanda, bütün hər yerdə futbol yoxdur. Futbol adına heç nə yoxdursa, bir komandanı şikəylə, mikəylə qabağa çəkməyin bir adı varmı? Bu İlham Əliyevin uğursuzluqlarını pərdələmək üçün deyilmi? Nəysə, mən başqa mövzulardayım, bəylər, sağ olun. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, yəni zəhləri qəbul etmirəm, amma hələ mənim xəbərlərim var, onu verirəm. Gəlin, keçək hələ bu xəbərə, baxa, burada nəsə çox şey oldu. Aha, baxaq, gəlin, baxaq. Deyəsə, məktəb direktordur, baxaq. Sən uşaqdır ki, yaşıl dəriyə açıq rəngli, yaşıl rəngli maşındır. Gəlib bir neçə uşağı da maşını saxlayıb çağırıb. Bax, bizim küçənin başında da uşaqları çağırıb. Günorta isməni bir neçə uşaqlara da maşını saxlayıb, açıq rəngdə yaşıl maşındır. Bax, sizdən artıq dərəcədə var deyə xahiş edirəm, uşaqları tək qoymayın. Yəni, belə şeylər son zamanlar çox ortaya çıxır, belə şeylər. Son zamanlar. Uşaqları tək buraxmayın, maşınlar gəlib qəribə maşınlar oğurlayacaq, oğurlamaq istəyibdir. Ay, qardaşlar,
Bu Rusun vaxtından da bunu edirdilər. Heydər Əliyev elətdirirdi bunu. Tamaralar vardı, göbəklərə qəpik sikə qoyub, qəpik qoyub, 10 qəpik sikələr deyirlər də, dəmir sikələr. Onu qoyub belə cəmatı, körpə uşaqları öldürənlər, tamaralar kim idi? Hamısı Heydər Əliyevin işçiləri idi, KGB ajanları idi. İndi dostlar deyərlər mətənlər. Ha, virusu yaydılar, heç arada olmayan virusu yaydılar. Qızılcadan da dedilər, cəmat ölür Qızılcadan. Yalanla, yaydılar virusu, xalqı pis günə qoydular. Danınla bütün məktəblərin qan analizlərini götürdülər. Qan analizini çox götürüb hələ depoladılar da. Üstəlik də nə oldu dəyərli vətənləri, dəyərli soydaşlar? Üstəlik də hansı şeyx, hansı cürə orqanı, hansı zəngin adam, hansı cürə orqanı zakaz eləyirsə artıq İlham Əliyevin adamları kompüteri basan kimi bilirlər, bizim bu uşağın, gənc uşağın orqanı filan şeyxə gedə bilər. Və salam, qutardı getdi. Qutardı getdi. Var irəliyən orqan, var geriliyən orqan. Məsələn, insanın bir müddət yaşı da 20 yaşına kimi 18, 20, 25 yaşına kimi insanın harasısa kəsiləndə tez sağalır, hansısa bir xəstəliyi tez ötüşür, yəni müqavimət gücdə olur da hüceyrələr, toxumlar bədəndə, atomlar, nüvələr, güc olur özünü sağaltma mexanizmi. Ancaq insan ki, bəlli bir yaş həddinə çatandan sonra bir qrip dolanda ölür az qala, ya ölən olur. Yəni, ona görə 1, 2, 3, 4, 5, 6, 7, 8, 10-cu sinifin uşaqlarının, məsələn, ürəyi, böyrəyi aktivli o orada birləşməkdə də, orada funksiyalara tez uyğunlaşması, onun get-gedə canlandırması olur, baş verir. Yoxsa, dəyərli vətənlərim, sən get 30-40 yaşında adamın böyrəyini qoy, o böyrək geriliyə gedəcək. Geriliyib gedəcək o böyrək. Geriyə gedəcək, irəli yox. Yəni sən ay ki 5-6 yaş özündən cavan qız alacaqsansa, evlənəcəksənsə sən özündən 5-6 yaş cavan görünürsən. Cavan görünürsən. Və hətta gənc qızlarla evlənənlər var, baxın hamısı. Çoxunu izləyin, gümrah köçürlər. Bax, dik gedirlər bu həyatdan. Elə bir ki, məsələn, mənim kəndimdə də var, İdris Zad var da, cavan qızlarla, qadınlarla evlənibdi. Öyrənə kimi düz saç ağarsa da belə kultur vaza şikarında öldü getdi. Ona görə dəyərli vətənlərim, və yaxud özündən 10 yaş qadınla, yuxarı yaş qadınla evlənəcəksən, 10 yaş qoca görünəcəksən. Belədir, ona görə insanlar öz yaşından və yaxud özündən nisbətən gənc qadınla evlənmək istəyir. Deməli, keçək. Bax, buna bax. Mən sizə bir sirr açdım keçən dəfə. Elə belə sirr deyil. Xayiş edirəm, bəyənin, ay millət. Ay millət, qardaşlar, bəyənin. Gözəl insanlar. Mən keçən və sizə bir sirr açdım. Nə sirr idi, bilirsiniz mi? Nəyə görə Sabir Rüstəm xanlı xod gedir? Nədir o tənzilər, arvadı tənzilər? Nəyə görə xod gedir? Bilirsiniz, mən onu sizə demişdim, dəyərli həmvətənlərim. O sirr açmışdım ki, Sabir Rüstəm xanlı niyə görə xod gedir? Türkiyədə obyektləri, Azərbaycanda obyektləri. Acından ölürdü bu adam. Mədəsi İsa ağzından gəlirdi. Niyə görə bu tənzilə ilə evlənəndən sonra xod getdi? Birbaşa tənzilənin doğduğu oğlan Sabirin oğlu deyil. Birbaşa Sabir Rüstəmxanın oğlu deyil. Bəylər Əyyubovun oğludur. Qoy görün, göstərə bilirəm onun şəkilini sizə. Birbaşa Bəylər Əyyubovun oğludur. Bunu bütün hökumət bilir. Bax, bu qoca burada yazdım, görüm Google-da çıxacaq bunu şəhər. Birbaşa Bəylər Əyyubovun oğludur. Ha, biləsin. Qoca bunu çıxacaq. Sabir Rüstəmxanlı oğlu. Bax, birbaşa Bəylər Əyyubovun oğludur. Ha, bunu bütün Azərbaycan hökumətində hər kəs bilir. Baxın, özü də bəylərə oxşuyur, baxın. Baxın, bəylərə oxşuyur. Baxın, burnuna, başına baxın. Qaşları qalın deyil, ona görə ki, qaşlarını alıb da, dostlar. Qaşlarını alıb. İndi bunun biraz əvvəlki şəkillərini göstərəndə tamamilə görəcəksiniz ki, bu görün bu tərəfdə tapa bilirəm şəkillərini bir dəqiqə.
Bir dəqiqə, qocuğum burada tapa bilsəm elə göstərim sizə. Sabir Rüstəmxanlı oğlunun şəkilləri var. Sabir Rüstəmxanlı Rüstəmxanlının oğlunun şəkilləri. Şəkilləri. Bütün hamı bilir ki, bu Sabir Rüstəmxanlının görə çıxacağım burada. Görə çıxacağım. Hamı bilir ki, Sabir Rüstəmxanlının oğlu birbaşa Bəylər Əyyubovdandır. Birbaşa Bəylər Əyyubovdur. Baba bəylərin burnu bəylərin burnu bunun burnudur. Baba bəylərin burnu bunun burnudur. Baba. Bəylərin burnu baba özə gör harda şəkəcəkdir. Birbaşa bəylər. Bu mənə başqa şəkillər var. Burada daha çox oxşuyur. Qoy görün bir dəqiqə. Birbaşa ha, bab birbaşa ha, baba bir dəqiqə izin ver. İzin vermənə. Birbaşa bab bəylər Əyyubov. Ha, qoy göstərim də sizə deyəlim. Göstərməyə çalışan. Birbaşa bəylər Əyyubovun oğlu da. Baba birbaşa bu Sabir Rüstəmxanın oğlu. Və hətta çox dərindən oxşuyurdu. Ha, oxşuyurdu. Və Bəylər Əyyubov oğlu olduğunu bilir. Oğlu olduğu üçün Bəylər Əyyubov bunun adına Türkiyədə çox saylı yatırımlar edibdi. Çox saylı əmlaklar veribdi. Bunu Sabir Rüstəmxanlı da bilir. Arvadı Tənzilə doğdu da, o da 100%. Yəni Hə, keçdik. Biraz canlandırsaydınız efiri bitirməzdim. Efiri bitirməzdim canlandırsaydınız. Bu kimdir bu? Nə deyir? Bu kimdir məni söyür deyir. Deməli Baxım görürüm mən bu. Bircə dəqiqə o gün burada cındır oğlu cındır. Valikin balası. Valikin balası. Sən mənə söyürsən Valikin balası. Nəysə, elə şey olanda mənə burada atın, mən blokluyum onu. Nəysə. Bizə dəyə. Aha, də, keçdi. Hə, deyiləmədə. Dostlar, bircə dəqiqə, neçə saat defirdə, 2 saat 10 dəqiqə defirdə, tez bitirməli idim mən, işlərim də çox idi, dəyərli soydaşlarım. Bircə dəqiqə, aha, yenə baxaq. Ha, harada qaldıq? Buna bax. Heç kim izah vermədi. Bu nədir, nəyin şərəfinə qoydu, kimsin qoydu? Başlar yiyildi, yine hələdə durduğu kimi durur. Bu nə başlardı, bu nə başlardı, bu. Bu nə başlardı, ay millə. Bu millərlə kəllədir, o nədir? Cadudur, cadu. Əsgər anasının şok müraciəti. Oğlumu pul vermədiyi üçün komandiri vurubdu, öldürüb. Əsgər anası, baxın. Sarıcalı kənd sakini Səbinə Cəfərova kanalımıza müraciət edərək bildirir ki, oğlu İnqilab Əlizadə Dövlət Sərhəd Xidmətinin Sangaçal ərazisində yerləşən hərbi hissəsində xidmət edib və xidmət zamanı ondan bölük komandiri davamlı olaraq pul tələb edib və bu istəyinə nail olur. Sonuncu dəfə oğlumun hərbi xidmətin başa varmasına 20 gün qalmış oğlumdan 200 manat pul tələb edib. Oğlum bunu vermədikdə, onu döyərək ona xəsarət yetirib. Oğlum hərbi xidmətdən təhvis olunduq gəldikdən sonra onu bir neçə yerə xəstəxana aparmışam və onun səhhətində həmən xəsarət izləri qalmaqdadır. Və mən xahiş edirəm ki, dövlət başçısına... Həy, o öldürmüyor. Hələ ölməyibdir, ağır vəziyyətdədir. Deməli, oğlumun komandir polislərdə vermədiyinə görə oğlumu şikəst edib.
Deməli, Ermənistan Fransanın PGM şirkəti ilə snayper tüfəngi fikir, rusların snayperini almır da. Ermənilər bütün ordusunun snayperlərini Fransa snayperlərindən əvəz eləyəcək. Baxın ha, Ermənistan bütün ordunun snayperlərini Fransa snayperlərindən əvəzləyəcək. Deməli, dəyərli vətəndaşlarım, bu arada jurnalistə dəftər qadağası, fikir verin. Dünyada yoxdur belə bir şey. Bu jurnalist, dəyərli vətəndaşlar, bu jurnalist Gəncə türməsində yatır. Gəncə türməsində yatır. Deməli, peşə bayramından əlaqədar olaraq, müəyyən tarixin peşə fəaliyyəti ilə əlaqədar olaraq şərlənib həbs olunan jurnalist siyasi məhbus Osman Nərmanoğlu 20 aydır ki, Gəncədə 2 saylı istintak təcridxanasında saxlanılır və ona neçə dəfə dəftər vermək istəyiblər. Öz üçün yazsın da, həyatını yazsın, nəyini yazsın. Adamı boş ağ dəftəri həbsxanaya göndərmirlər. Nəsə yazar, qırağa ötürərmi, nə bilim, nə billahdır göndərmirlər. Dünyanın harasında var belə biyavırçılar ki, həbsxanada dustağa dəftər göndərəsən. Deməli, sən o dəftərin, necə deyərlər, dəyərli soydaşlarım, o dəftərdən istifadə eləmək istəyir də, dustaq yazmaq istəyir, şeir yazacaq, nə bilim, əsər yazacaq, ya anasına məktub yazacaq, vərək. Yox, icazə vermirlər. Ya gündəlik tutacaq, icazə vermirlər. Jurnalistə dəftər qadağası, Allah. Hər gündə deyirlər, Ermənistan ordumuzu atəşə tutdu, Nə oldu bə, bunlar kapitulyasiya qəbul eləmişdi, kapitulyasiya. Ay qardaş, bu savaşa zəmin yaradırlar. Nə oldu seçkiyə qədər bir dəfə atəşə tutulmadı? Seçkidən sonra hər gün atəşə tutulur. Sadəcə savaş etmək istəyir İlham Əliyev, zəmin yaradır. Zakir Həsənov da orduya həyəcan siqnalı verdi. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, keçək sonra xəbərlərimizə. Yaxşı qardaşlar izləyir, yaxşı qardaşlar dəstək olur. Maşallah. Bəyənin, maşallah. Baxış sayımızda yüksəli, bildiyiniz kimi efirimizi vurdular. Yenidən çıxmaq məcburiyyətində qaldıq, dəyərli dostlar, dəyərli həmvətənlərim. Bu kimdir zəng eləyən? Niyə zəng eləyən? Axşamın xeyir, mənim məsələmi... Mənim məsələmi mümkünsə işıqlandır. Bu adam təhdid edir. Fikir bir adam. Baba, dəyərli vətənlər. Bu sabah işıqlandıraram bəy. Sabah yadıma sal. O Bəxtiyar bəy. Salam Bəxtiyar bəy. Bəxtiyar bəy, bilirəm buradasınız. Məni izləyirsiniz. Sizin məsələnizi icazə verin sabah işıqlandırma. Amma efirin əvvəlində yadıma salın işıqlandırım. Mənə elə gəlir, daha effektli olacaq sizin məsələnizi sabah işıqlandırsam. Keçək başqa bir məsələ də var, onu da sabah işıqlandıraram. Nəysə, burada baxa görüb, burada nəyimiz qaldı? Dəyərli vətənlərim, bütün media paylaşanda ki, Nəcməddin Sadıqovu məhkəməyə çağırıblar. Məhkəməyə. Mən nə dedim? Hamı paylaşanda Nəcməddin məhkəməyə gəldi, yeganə mən nə dedim? Çağırılmayıb, yalandı dedim. Elə deyilmi? Dedim mi ki, yalandı, çağırılmayıb? Gördünüz mə, bugün bütün media paylaşdı ki, Beyləqan işgəncələri, Nəcməddin Sadıqov, mən Mayıs Bərxudarovun dindirilməsi tələb edilir. Yəni, deyələn vətənəm, əkşi, çağırılmayıbdır. Tələb edilir, amma məhkəməyə gəlmirlər, deyir, lotuyam, gəlmirəm. İlham Əliyevin göstərişinlə mən nə etmişəmsə, onun göstərişinlə nə etmişəm. Və salam. Neftin qiyməti ucuzlaşdı, $86 düşdü. Müdafiə Naziri demək olar ki, səfər. Buna bax, Quba məktəbinə baxın, dostlar.
Qubanın məktəbi. Qubanın məktəbinə baxın dostlar. Quba rayon məktəbinə baxın. Alın. Quba rayonu məktəbinə baxın ay dostlar. Bu ölkənin yiyəsi var mı? Analoqumuz yoxdur ha. Avropa bizə paxıllıq eləyir bax, paxıllıq eləyir bax, gör müəllim. Müəllim necə yerdə oturur ha, Qutquyaz da baba. Avropa bizə paxıllıq eləyir bax. Paxıllıq. Quba rayonunun məktəbi. Quba rayonunun məktəbi. Avropa bizə paxıllıq eləyir. İndi bu da Quba rayonunun bazarı. Bax bu da Quba rayonunun bazarı. Ala. Avropa bizə paxıllıq eləyir ha. Bazarın mərkəzi daha Quba rayonunun. Ən Azərbaycanın cənnət məkan rayonu Quba rayonunun bazarına baxın. Baxın ay millə. Avropa paxıllıq eləyir ha. Baxın Qubanın bazarı. Bu arada dəyərlənmədə mən sizə kimdən demişdim? Quliyeva Gülayə Fazil qızı. Dələduz Quliyeva Gülayə Fazil qızı. Hansı ki Müşfiq Abad məktəbinin direktorunun xalası qızıdır. Günel Kazımova. Məktəb direktoru, Müşfiq Abad qəsəbəsinin məktəb direktoru Günel Kazımovanın xalası qızı Dələduz Füzuli rayonundan olan Dələduz Quliyeva Gülayə Fazil qızı. Baxın. Bu soskanın xalası qızından danışıram sizə. Bunun özü əlbir olublar, bunun özü birisində cinayətləri var. İndi mən bunun cinayətlərini açacağam. Bu yaxın günlərdə bunun cinayətlərini biz nə qədər yobru var bunun. Bunun cinayətlərini açacağım mən Müşfiq Abad direktorunun məktəbinin rəhbərinin, direktorunun. Ayağınızın altından yer qaçacaq. Babunun xalası qızı da babu. Dünən bundan danışmışam ha. Demişəm ki, 1 milyona yaxın cəmatı puluna tıfdı. 1 milyona yaxın. Baba, 1 milyona yaxın cəmatın puluna tıfdı. Birbaşa yasamalın devlet orqanlarının əlbir olaraq bax bu adam. Dubai'dan belə dünən göstərində videolarını gəzir. Rəisdən əlbir olaraq. Bu adam 1 milyona qədər cəmatın pulunu atıbdı. Hamı yazır prokuraturaya, rəisə, hər yerə yazırlar, baxan yoxdur. Və dünən buna deyiblər, hər yerdən zəngi olunub ki, dünən buna ki, səni televiziyada göstərirdilər. Ay qız səni qabil göstərirdi. Nə desə yaxşıdır bu. Hamıya da belə cavab verir ha, hamıya. Mən prokurorla da, reisdən də söhbəti bağlamışam. Heç kimə də heç nə verməyəcəm. Yaxşı eləmişəm. Obyektlərimi satıb onlara verəsi deyiləm ki, Qabil də söyürsə, söysün məni. Prezidenti söyən adamdır. Prezidentdən artıq deyiləm ki, mən. Sən narahat olma. Sən ki, mənim hələ adamıma pulu vermirsən. Hələ mən tanıdığım adama pulu vermirsən. İnan Allaha deyirəm. O məktəbin direktorun, mənim bütün qohumlarım o məktəbdə oxuyubdur. O məktəbin poxunu püsürünü açaraq, o məktəb direktorunu bütün Azərbaycana, bütün hər yerə, Görün, nə tər reklam eləyəcəm. Bu elə bilir ki, mən bunu söyəcəyəm, bununla da qutardı, söyəcəyəm. Ay, sən nə danışırsan, ay qız? Ay qız, sən nəslində kişi olsaydı, daha doğrusu sizin nəslinizdə, siz belə hərəkət eləməzdiniz. Mən bilirəm sizi haradan zərbələr indirmək lazımdır. Narahat olma, mən sizi söyməyəcəyim. Narahat olmayın. Mən söysəm də o yasamalın prokurorudur, yasamalın o... Polis rəisi, ora baxan polis rəisi, onlarla məşğul. Amma mənim işim sizdən hələ o məktəb direktorundandır, sən xalan qızı. Mən məktəbdəki gör nə boyda skandalı ortaya çıxardacağım, ondan sonra görəcəksən sən. Şərəfsiz qızı, şərəfsiz. Sənin vəzifən yoxdur, əlbəttə ki, sənin qozağı da deyil. Sənin vəzifən yox, bir şey yox, sənin vəzifən reisə də yalatdırıbsan, prokurora da yalatdırıbsan.
Hamıya yalatdırıbsan, bomba da şeysen, bak bomba da şeysen, yalatdırıbsan, estetik əməliyyat edibsən camaatın pulundan özünü. Altında bahalı maşınlar, nə bilim obyektlərin. Təkcə prokuraturada siyahıdan keçən 1 milyona yaxın bunun camaata pul atıbdır. 1 milyona yaxın. Lombardların vasitə, 2 dənə lombardı vardı. Onun vasitəsilə, başqa vasitələrlə. Və əlbəttə ki, sən müstəqil adamsan, hamıya yalatdırıbsan, sənin elə vəzifən yoxdur. Amma mən o sənin xalan qızı direktorun başına görünən oynatacağım. Nəinki o direktorluqdan azad olunmalı. Onun görə, hələ siz indi bu hökuməti düşünürsünüz. İlham Əliyev oradadır, yalatdırdığımız reislər var, nəmin prokurorlar var. Sabahını necə düşünürsünüz? Mən buradan səsləndiyim adamlar var, hansı ki orada boynu yoğun reislər, prokurorlar, o işə baxmırsa. Sabah İlham Əliyev gedəndən sonra o prokurorun, o reisin axırı nə olacaq? Nə olacaq? Nə olacaq o? Onun ağ ətindən qara qovurma eləyib, onu Mehriban xanıma yedizdirməyəcəyəm mi? Ha, tıxtıq xanıma. Nəysə, narahat olmayın. Ha, sən deyən Qabil prezidenti də söyən adamdır da. Qabil prezident. Sən prezident deyilsən, ha, cırıq. Bu prezidentdir. Prezidenti söymək olar. Prezidenti söymək olar. Sən xalqa 1 milyon atış gələn dələduzsan. Nə, nə oldu? 2-3 minə görə məni dələduz adlandırırdılar. Nəm qurban murban 20 minə görə, 23 minə görə. Nə oldu bə? Üst-üstə hesabladım, hələ şişirtdilər, 30 min pul eləmədi. 30 min pul eləmədi. Onda heç biri mənim günahımdan deyil o. Sadəcə vasitəçi olmuşdum bəzilərinə. Bəzi, çoxunu da heç tanımıram ha. Çoxunu tanımıram. Nətər oldu elə? 3 minə görə Niyamədin orada yatır, amma 3 minə görə. Ancaq 1 milyona yaxın Yasamal prokurorunda, polisində iş qaldırılıb. Bu, qancığı çağırıb sorğu sual eləyən yoxdur. Nətər olur elə? Sən bir həftə gözlə, mən bir həftədən sonra yönətəri konsert verəcəm. Ay, nədir o? Müşfiq Abad qəsəbəsinin direktoru və onun xalası qızı. Narahat olmayın. Sizə görə gör nələr olacaq nələr. Hələ bu da bax, canavar bir. Burada Füzulilər, burada qan ağlayır. Bax. Bu Füzulilər də burada qan ağlayır. Məlumatlar ki, Ali Aliyevdən də məlumat gələcək. Narahat olmayın. Değerli anadalarım, değerli soydaşlarım. Qabil Bey, siz de sizce Mayıs Bərxudarov həbs olunmalıdır yoxsa Bəkir Orucov? Əlbəttə Mayıs Bərxudarov. Mayıs Bərxudarov. Mayıs Bərxudarov kimdir? Yezdi Kürdüdür də. Mayıs Bərxudarov Yezdi Kürdüdür də. Bütün brigada komandirləri də hamısı Yezdi Kürdüdür də. Hamısı. Sonra Azərbaycan ordusu elədir. Bak, kambiri qoyurlar. Brigadaya gətirir ancaq qohumlarını, kombat, nəmin, yaxın adamlarını. Korps komandiri qoyulları ancaq gətirir, öz şirkəti kimi bütün yerlərini gətirir, ora çıxardır. Odur, baxın. Mayıs Bərxudarov vaxt vaxt əsgərinin əli yaralananda uşaq kimi göz yaş dökürdü. Nə oldu indi, qudurdu? O vaxt Mayıs Bərxudarov cəzalanmayacaqdı ki, o vaxt Azərbaycan generalları, o generallar cəzalanmayacaqdı ki, onlar hər şeyi bilirlər. Onlar üçüncü, dördüncü şəxslər vasitəsindən gizlin-gizlin bizə xəyanət materiallarını atsaydılar. Hə, bax onda sabah hökumət dəyişəndə o generallar yəni yargılanmazdı. Yəni onlar bacardığı qədər məlumatı aşkarlayıblar. Yoxsa Mayıs Bərxudarov cinayətkar cinayətini gizlədir. Nəmə o birisi... Hikmət Həsənov, o bizlər hamısı cinayətkar cinayətini gizlədir. Əlbəttə ki, dəyərli həmvətənlərin sabah hökumət dəyişən kimi hamısı cəzalanacaq. General olmalı, şərəfli insanlar hamısı çöldədir. Harada barmaqdan əmələ gələnlər var, orduda qalıbdır. Düzdür, şərəfli insanlar da çoxdur orduda. Nəysə. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, keçək burada xəbərləndi. Buna baxaq. 2018-ci ildə Beynəlxalq Valyuta Fondu ilkin hesablamaları açıqladı. Amerikalı alim hesabladı ki, Amerikalı alim, gələcək fabriklərdə cəmi 2 dənə işçi olacaq, 2-3. Yəni, indi bir fabrikdə 200-300 adam işləmirmi? Deyək də, balaca fabrikdə. Bir balaca fabrikdə 200-300 adam çalışmırmı? Çalışır elə.
Gələcəkdə nəinki balaca, böyük fabriklərdə də 2-3 adam işləyəcək. 20-30 il sonra. Yadımda da o vaxtı mən 3-cü, 4-cü sinifdə oxuyurdum deyəsən. Kalkulyator çıxdı. Hesablama maşını. Və dədəm dedi ki, milyonlarla adam işsiz qalacaq. Bilirsiniz də, hansı zavoda, hansı yerə gedirdin? Nə meytə, səhiyə, nə fabrik, zav, hara gedirdin? 20 dənə buğaltır oturub yazır. 20 dənə buğaltır. 40 dənə buğaltır yazır növbə ilə. İndi kompüter hamısı işləyirlər düymə ilə. Onda hamısı kitab dəftəri idi, yazırdılar bir, əldən yazırdılar bir-bir. Hər şey əldən yazılırdı. İndi sözü deyirsən, yazısı orada çıxır. Dədəm dedi o vaxtı, mənim atam, milyonlarla adam işsiz qalacaq. Hesablanmamaq, buğaltırlar hamısı ixtisar olar. İndi də baxın, artıq Amazon kimi böyük təşkilatlar şeydə, böyük, nə deyək, şirkətdir də Amazon, elə deyək. Amazon nə deməkdir? Adı niyə Amazondur? Amazon cəngəlliklərində hər cürə heyvan, hər cürə, hər şey tapmaq olur deyə, bunda adına Amazon qoyublar da, Amazon cəngəlliyindən götürüblər adını. Bütün hallarda Amazondur, ən böyük deyə, Amerikalılar durur da başında. Amazonda belə, artıq robotlar çalışır. Yəni, gələcəkdə o işləyirlər, indi yük qaldır, nə qar, nə. Hamısı robot olacaq 10-15 ildən sonra. Bəzi ixtisaslar var, onlara dəyər veriləcək. Məsələn, robot, həkimə hər zaman dəyər var. Məsələn, deyək, müəllimə dəyər olacaq, yaxşı müəllimə. Deyək ki, sonra qamaqoz işçi, zibil yığan zat o maşını, zaten onlara ehtiyac olacaq. Bəzi işlər var, ehtiyac olacaq. Amma xüsusilə bu yük daşımalarıdır, fabrik zavodlardır. Tikiş fabrikləri ola bilər, daşımaçılıq ola bilər, nəqliyyə deyirlər, nə deyilə düşürlər. Bu belə, yəni əksəriyyətində robotlar işləyəcək. Artıq robotlar işləyir və belə götürəndə yarım milyard insan, yəni indi mənim düşüncəmlə, həmən sistemlərdə işləyən yarım milyard insan işsiz qalacaq. Yarım milyarda olmasa da yarım milyarda yaxın adam işsiz qalacaq. Çünki bütün fabriklər, bütün zavodlar dünyada, hətta fermer təsərrüfatlarında hamısı robotlar olacaq. Artıq traktor sürməyəcək belə traktoru. Oturacaq kompüterlə, o necə çox balaca aparatlar var, kod yazılar, kompüter hamısı. Bütün evi təmizləyir. Toz soranlayır və yaxud bütün o həyəti eyni qaydada dayanmadan piçir, ha, piçir belə maşınlar var da belə. Özü ilə qəşək dönür, ilə qəşək piçir. Bu da belə bir şeydir. Sabah texnikanı qoyacaqsınız, presi bağlayacaq, otu piçəcək də, pres bağlayacaq, kombaynı neynəyəcək, hamısı avtomatik. Necə ki, maşınlar çıxır, texnika, maşınlar. Artıq taksilər çıxıbdır. Hani biz deyir ya, cırıq coraba and içmək olarmı, nə bilim nəyə. O da bax, ateistlər. Ateistlər, Yaponlar artıq Yaponiyada taksilər çıxıbdır. Sürücüsüz gəlir, dayanır yanında. Girirsən, oturursan, deyirsən, filan küçə adres. Aparır səni, qoyur ora. Sürücüsüz. Dəyərlən vətənlər, yəni, nə demək istəyirəm? Gələcək dünyamızda... Yarım milyarddan çox insanın işi kapanacaqsa, yəni ən çox işdə, harada işləyirlər? Taksi, fabrik, zavod, Amazon kimi şirkətlər və s. və ilaxə. Ciflik, müflik, nəsə. Və yaxud mühafizə. Mühafizə səni qoyduğuna mühafizə, səni məni mühafizəyə qoyduğuna obyektin qabağına. Qardaş, 2 dənə robotu qoyacaq ora. Zariyyət ki, götünün də şunurunu tax ora. Nə güllə ilə öldürmək olur, nə başını vurub yarmaq olur. Oturub orada lazım qaydada obyekti qoruyacaq da. Bəlkə səhv deyirəm, bir dəfə robot alır, ya çox ucuz olacaq olar. Necə ki, vaxt var idi, ha, dron tapmaq, dron deyir, deyə 5-6 il bundan qabaq. İndi hər yerdə olub, bazarlar dolu, hər yerdə olub, dron da olub.
bütün kentlerdə də satırlar. Drone özü yekəsi də var. Hər şey də var. Hələ otur burada drona su bağla, nə hansısa bir yeməyi. O bir dağda qohumun yiyisin, sən ora göndər orada. O da sana araq göndərsin, sən burada 100 gram 2-10 göndərdi ya. Ha belə. Amma 5-6 il bundan qalq drone, drone. Deyiləm, artık drone savaşı gedir. Yenə deyirəm, birazdan, bir 15-20-30 ildən sonra, yəni biz onu bəlkə də ölmədik gördük. Yəni bu gənclər vapşim daha çox onu görəcək. Siz artıq dəyərli həmvətənlərim. Yəni ona görə deyirlər insan sayı dünyada 8 milyardı keçib, insan sayını 3 milyarda qədər azaltmaq lazımdır. Ona görə deyirlər, çünki artıq robotlar kütləvi istehsalına başlamır. Artıq insan əməyinə ehtiyac yoxdur. Bu insanlar müf yiyib yatıb bu qlobal istiləşmə yaradırlar bunlar. Bunların başka ne xeyri var? Oksijen tüketirler bunlar. Belə düşünürler yeç adamlar. Mən yani onun tərəfdarıyam ki, insan sayının az olmağını istəyirdinizsə, bu süni mayalanmanı niyə çıxartdınız? Birincisi, insan sayının az olmağını istəyirsinizsə, qərar verərdiniz ki, bir uşaqdan artıq uşaq olmayardı. İkincisi, insan sayının azalmağını istəyirsinizsə, 50 cürə dermanlarla heç olmasa kısırlaştırardınız. Üçüncüsü. Ama yaradılıb sonra acımasızca öldürmək bu çok da yaxşı bir iş değil. Bu dünya güclərinə səslənirəm. Əgər səsim çatacaqsa. Mən öz fikrimi deyirəm. Değerli vətənlərim, değerli soydaşlarım. Yani uzun sözün kısası dostlar, indi siz düşünürsünüz, fəhlə işləyirsiniz, gedib o kiminsə oturub içirsiniz, kiminsə nə bilim nəyini neynirsiniz. Onlar hamısı ev remont eləyənlər var, suvaq suvayan deyə ev remont. Onlar onların işi daim olacaq. Daim olacaq onların işi. Müəyyən sənət sahibi var ki, sənət var ki, onlar daim olacaq. Məsələn maşın təmiri. Mesela müəyyən şeyler olacak. Ama bir de ki bir şey deyim size. Yeni hükümet kurulandan sonra bütün ixtisaslar məktəbdə olacak. Yani 8 illik adam oxuyur. Görür ki daha bu alim olanmır, həkim olanmır. 8-ci sinifdə, 9-cu sinifdə peşə təhsilinə yönəlir. Ve peşə təhsilində en müasir maşınların motorunun təmiri, karobkasının təmiri, onu kraskalamaq, dəmir, hər şeyini peşə məktəbində öyrədəcəklər. Ot biçməyi, nə bilim, necə deyərlər, hər şey zibil yığmağına qədər. Peşə təhsilində öyrədəcəklər, özə professionalca öyrədəcəklər, Almaniyadakı kimi. Daha yoxsa qoyursan, mən uşaq qoymuşdum, mən qardaşım uşaqları yadıma gəlir, qoymuşuq usta yanına, maşın ustası. Güya adam olacaqlar, maşın ustası, maşın ustası, ustalıq öyrənəcəklər. Usta da səhər kimi su daşıtdırır, çənini doldurur. Sonra da deyir bu 19 açardı, bu 12 açardı, nə bilir, nə açardı, vəsə qutardı. 6 ay nə getdilər usta yanına. Heç bilmirdilər, açarı tuta bilmirdilər. Deyirdim 12 nömrə açar belə bir boxuyub gətirir. Yəni dəyərli vətənlər. Hər şey peşə təhsili olacaq, orada öyrəniləcək. Ona görə ölkə yoxdur, ölkə yoxdur, ölkə yoxdur. Afrikanın ən geridə qalmış ölkələrindən də betər gündəyik biz. Budur bak, tüzdalə qoyub döşlərini çözə bak. Adam Lifçikdə oxuyur. Ha, bunun nəsli yoxdur mu? Budur bak, adam Lifçikdə oxuyur. Bak, bak, Lifçikdə. Hani qocuyorum. Evet, çöncürə. Ha, Lifçikdə oxuyur, bak, Lifçikdə. Ha, bədbək kızı, qızıbsan mı Lifçikdə oxuyursan? Buna bak, siz Allah. Adam Lifçikdə oxuyur. Ha, görmüşük ki, Kamil Zeynalının adıdır da, Lifçik Kamil. Yazdadır, gedib Qarabağda şirk canavar kimi oğlanlarımız qabağa gedir. Bu da gedib ermənilərin lifçiklərini belə şey eləyirdi. Lifçiklərini. Lifçik Kamil. Ha, bu Lifçik Kamil, bu Kamilin adıdır da, bunun adına toxunmayın da, Lifçik Kamil. Bu nədir? Nəysə, sözüm ondan gedmir. Dəyərli soydaşı, keçək bu tərəfə xəbərlərimizə. Buna bak. Gəlin buna baxın. Bu ailə xoşbəxt olacaq. Bu nədir? Nə tərbiyə? Bax, bax. Bax, görək.
Aya kardeş bu ne ter daya. Bunun hiçbir karış da öyle yufkası. Aya bunun hiçbir karış yufkası yok daya. A bu ne ter mihriban aile olabilir. Aya hani bu hani bir gün. Bu ne daya bu ne bütün şey şu kalıp çözdü ya bunu. Ay evet ailevi istirahat merkezi daya ailevi istirahat merkezi daya aya boy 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 Allah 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 Allah. Demeli burada değerli emetelerim Kırım Tatarlarının lideri Mustafa Bey Kırım bu yıl azat olacak. Böyle bir beyanat verirdi. Değerli soydaşlarım, değerli hemvetenlerim. Bu ne var burada? Sevrem izlezlemsin. Ne olar Trump kızın kurban sen. Ne olar yan göreve denen meşil atsınlar. Ne olar Kur'an güzeldir, Kur'an güzeldir. Ne olar Trump kızın hayış eylem. Ne olar siz güzel insansınız. Ne olar Trump kızın kurban sen. Ne olar. Bak Kur'an güzelsem zor olar. Bak Trump kızın ne olar mertemeliyle de. Ben kime diyeyim? Öz ölkəmi başlasan, canımsan, ciğerimsen, ne olar sana deyim, ne olar ihtiyacım var, tamam, prezidentin her Ha şeyi ha ben dümbele ne yalvarırsan tam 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 prezident tam prezident. Ha dümbele Leman'la evlen. Ben sana çıkış yolu diyeyim de. Onu da peyserik baş alıp gelir. Leman'la evlenirsen onun da bir kıplımbaş kızı var. Kıplımbaş kızı var. Onun da bir kıplımbaş kızı var. Oturun TikTok'un kabağına 300 de aile bir TikTok edin. Aile TikTok grubu. Vessalam. Orada ile bir tane alt dudağından böyle öp, üst dudağından böyle ne bileyim kulağını böyle işte ne bileyim böyle meze çıtladın. Keşke de pul gelecek. Vessalam evinizi düzel. Benim hiç ömrü boyu neslimin ile Bakı'da evi olmuyordu. Kaş benim Azerbaycan'da olanda bir tane Bakı'da ile evim olardı hemen. Bir tane benim ile bir divar olardı. Ben ona dişimle düzeldirdim. Dırnağımla düzeldirdim ben. Biraz gödenini az ver de. Az ye de. Donuz kimi yiysen bir. İkinci, üç dəfə qız gətirib çəkirsən ha, qız da geyin. Bazlıq eləmək ki. Ən azından bu saat kişilərin heç orta barmağı, orta kıçası dur, hərəkət eləmir. Ən azından səndə o var da heç olmasa deyək ki. Gedir Ləmanla evləncinin o kıplımbaş kızlar. Siz de TikTok'da oturun. Ləman. Oh Ləman. Uzaq başı Ləmantı o şirete bırakarsan, kliente bırakarsan. Değil mi? Bu saat yaşayış onun üstünde de. Evlenirsen bize arvadı bırakırsan iki tane memurun otele, İlhan'ın otellerine, Mehriban otellerine baba göndersen. Vessalam. Tövendi. Kardeş öyle vaziyet gelip ki bu saat bak, bir tane ayrı o taraf düz danışaq da, bir tane şehir yerinde. Bir tane kız olsun da bak, 10 ilde ahlaksızlık eylesin ama evi olsun. Maşını olsun. Gör ne kadar elçi geleceği onun dalına. Nece yaxşı oğlanlar geleceği elçi. Belki səhv deyirəm. Bu arada Sabir Rüstəm Xanlıdan danışdım deyə sənə ayağım uğurlu oldu. Dilim ağzım düşərli oldu. Sabir Rüstəm Xanlının kızı boşandı. Daha sonra Sabir Rüstəm Xanlının değerli vətənlərim oğlu deməzdim. Sabir Rüstəm Xanlının arvadının Tunçalı'dan olan Beyler Eyyubov'un biyoloji oğlu o da boşanır. Beyler Eyyubov'un oğlu da boşanır. Kardeş bilirsiniz neydi uzun sözün kısası? Deyim mi? Beyler Eyyubov'un oğlu değil mi? Tenzile beylerin soskası olmuyor bu. Efsu'da emlaklarını kaçırdılar. Boşan, daha boşanırlar, ayrılırlar. Neresi bir ülkeye emlak kaçırdılar bunlar. Emlak kaçırdılar. Vesselam. Milletvekili. Buna bak. Burada teze bir haber de çıktı kişi. Fransa Ermənistan'a uzaq mənzilli raketler verir. Bak fikir verin ha. Fikir verin ha. İlham Əliyev qaçdı. Döyüş qabağı qaçdı. Erdoğan'ın yanına hazır ki bizim milyardları, 10 milyardları, 100 milyardlarla doları yiyen Erdoğan daha. İlham Əliyev qaçdı Erdoğan'ın yanına Darmamet'te. Erdoğan dedi Putin'in qabağına duran varam ketemeteye koymak istedir. Geçinən üzv olcunan. Sadece bir tane kelime söz dedi. Ümid edirəm. Belə olmaz. İşarə verdi. Ama bak bir tane destek vermedi Azerbaycan'ın yanında. Ya ne Azerbaycan bir devlet, bir millet, iki devlet. Belə heç nə demedi. Qanı da it qanına dönmüştü.
Erdoğan'ın. Elə mi? Elə. Qarabağ da azadlıq dedi, o da tam azadlıq olmadı, orada da fitnələr, belə bir söz dedi. Amma Paşinyan getdi, baba getdi Paşinyan. Düz Macron'un yanına, sizin bəyənmədiyiniz, o kişi ilə evlənib dediyiniz o Macron, bəziləri makaron deyir. Birbaşa Paşinyana dedi ki, sənə generallar da verirəm, hərbiçilər də verirəm, bütün silah texnikanı da, üstəlik də hələ uzaq mənzilli raketlər də verirəm. Ən güclü dünya səviyyəsində 5-ci, 6-cı nəsil hava savunma sistemi də verirəm. Baxın, bu Erdoğan'ın bizə köməyi milyardlarımızı yiyən, o da heç bir xeyir verməyən Fransanın Ermənistana köməyi. Gördünüz mü dəyərli həmvətənlər? Gördünüz mü? İndi görək Ermənistanın Fransadan aldığı silahların, İlham Əliyevin bu yaramaz, bu satılmış, lazımsız o texnologiyası artıq hər hamıda olan bayraqdar mı? Və yaxud İlham Əliyevin aldığı o geri zəkalı rusların o metallom silahları ən müasir NATO silahlarının qabağında duruş gətirə biləcək mi? Bu arada görəli, əgər birinci sinif, dünyanın harasında belə bir şey var. Baxın, dünyanın harasında belə bir şey var. Dünya ana dilidir. Ana dili bayramıydı dünyada. Ana dili bayramıydı. Və talışlar, birinci siniflər yığılmışdı, baxca uşaqları. Ana dili, şeir zad deyirlər. Da zaten onlar bizim dili hələ çoxsu bilmirlər. Yəni, kətdə kəsəkdə o talış dilində danışırlar. Deməli, nədir? Birinci siniflər ana dilində şeir demək üçün, ana dili, dünya ana dili gününü qeyd eləmək üçün birinci siniflər icra başından icazə almalıymış. Hər məktəb icazə almalıymış icra başçısından. Ayə, belə idarəçilik olar, belə dövlət olar. Buna baxın, Əndirabadi qərar, təbib rəsmi açıqlama verdi, rəsmi qərar verdi. Xəstə yanına gələn şəxs, xəstəsinlə görüşən şəxs 11 manat ödəməlidir. Zaten ödəyirdilər, zaten hamı həkimə pul verib xəstə ilə görüşürdü. Ay qardaş, türmədə yatanı türmədə görüşdürən 50 manat, 100 manat almasa görüşdürmür. Zaten xəstə yanına gedib, o xəstə ilə görüşəndə 10 manat, 20 manat verməsə, xəstə ilə görüşə buraxmırdılar. Ay qardaş, zaten bu Azərbaycan banan ölkəsidir. Azərbaycan xiyar ölkəsidir. Bu Azərbaycan balik baycandır, paşa baycandır, qəhbə baycandır, petux baycandır. Bu baycanda ancaq kişilər yox, şərəfsizlər yaşayır burada. Ha, bu necə ola bilər? Mən ta ki avariya düşdü bir əziz adamın, ailə üzvünün, balan avariya düşüb yatıb ora və yaxud nədirsə 11 manat ödəməlisən. Yaxşı, mən ta ki kimisə balası 6 aydır xəstədir də, ta ki qan xəstəliyidir, 6 ay yatacaq orada. Danasını satıb dərman al, onu al, bunu al, yataq pulu qoy, Mehmetçestranın pulu, o birisi pul, bu birisi. Üstəlik də hər dəfə gələndə 11 manat pul verməlidir, eləmi? Gicdallah xana də bu ölkə. Qalxın, bunu qıyma doğrayaq da bu hökuməti. Pişmaniyə kimi, kişmiş dəstəsi kimi, həm turp kimi doğrayaq da bunlar. Belə qərar ola bilər. Belə yaramaz qərar ola. Dünyanın harasında var? Dünyanın harasında var? Ermənistanda var mı belə bir şey? Gürcistanda var mı belə bir şey? Almanya'da var mı belə bir şey? Dünyanın harasında var belə bir şey? Evet, biz yük götürən millətik, xalqıyıq. Bizi nə qədər qayırsalar o qədər deyil. Bak, bizi qayırırlar, bellidir. Bak, oh, bir de krem sürtürsən, yoxsa... Yox, kremsiz xoşuma gəlir. Mənim də xoşuma gəlir. Bak, biz beləyək. Arkadaşınız bu videonu sizinlə paylaşdı, həmən izləyin. Bu nədir ki, məktəbdə nələr baş verir? Hər halda mən bunlara baxmalıyam, sonra baxmalıyam, efirə verməliyəm. Nəysə, bu arada bəyənməni çox eləyin. Bəyənməni çox eləyin, dəyərli soydaşlar, tıklamanı çox eləyin, xahiş edirəm. Qoy görün, burada bu səs atıblar, bu nə səs yazısıdır. Bir dənə qoy, baxın, görün. Hər vaxtınız xeyir. Tənzilə.
Tənzilə Etibar Məmmədov partiyasında olanda Etibar da çaldırılmış. Etibar Məmmədov. Azər İttifaqda tipografiya müdürüydü. Kağız çoğuz hamı orada çap elətdirirdi. Etibar Məmmədov da çaldırılmış Tənzilə. Azər İttifaqının müdürün sədr mavini bunu dindin edirdi. Sonra piçet geçirmişti orada diye. Sədr mavini bundan istifadə eləmişdi. Piket keçirmişlər ki, sədrə qarşı keçirək. Sonra mən mavinəm də səni qayıran adamam, mən keçim sədr. Görə taktikaya bax, yoburunu sədr təyin eləmək üçün bu Tənzilə 50 min cürə oyun eləyib Azər İttifaqda. Hə. Hə. Piket keçir Tənzilə yığır cəmatı. Sədri çıxardırlar. Mavi, mavin keçir olur sədir, bu da olur mavinin yerine. Fikir verirsin değerli Ahmet abi. O vaxt xalq cəbhəsinin vaxtı idi. Qırk nəfəri tutdular birden saldılar polisə. Qırk nəfəri saldılar birden polisə deyir. Gözde bir cereye gör burada neydi. Bir cereye. Yaxşı mallı şey oldu. Boşanıb təzdən ələcəyim. Vermədiyi adam qalmayıb da o Tənzilənin. Öz xalası oğluna getmişdi əvvəl. Bir uşağı ondan idi. Bir uşağı bəylərdən. Doğa doğa gedir. Sabirə dedim ki, ay Sabir, bunu nəyini alırsan, bu ər dəyişə dəyişə gedir. Gül kimi arvadı qoyub bu qara pıs pıs aynan nə gəlsin? Xəsiyyətimiz deyir tutur. Baxdı bəylərin altından çıxan adamdır. Nəsə bu Tənzilə çox qancıq adam olub uşa. Deməli dəyərli vətənim, dəyərli soydaşlarım. Buna bax. Buna bax, rekordlar. Tədbir görülməyib, ha? Tədbir görülməyib, ha? Baxın. Dəyanət, dəyanətin jurnalisti, sevgilisi. Bay, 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 bax, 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 dəyanət, dəyanət. Bandadelin təzə avtoriteti, avtoritetləri, bax, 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 bax. Dəyanətin quşları, bax, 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 bax. Jurnalistlər, jurnalistlər, boy, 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 boy. Əlsən, dəyanət, dəyanət, əldəki silah, əldəki şeyinə bax bunun, o vicdansızın. Buna bax, siz Allah buna bax. İlham Əliyevin yaratdığı belə gənclik olacaq da, bax, budur, bax, budur. Bundan başqa gənclik var, İlham Əliyevin yaratdığı gənclik. Dəyərli mədələm, dəyərli soydaşlarım, hazırsınızsa, dostlar, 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 dostlar. dostlar, dəyərli həmvətənlərim. Burada bəlkə efir bitirək. Çox uzun getdi. Bəlkə efir bitirək. İstədim şey eləyəm. Deməli, bir də burada bir xəbər var. Qoy onu sizə çatdırım, dəyərli dostlar. Maşallah, pis deyil baxış sayımız. Ələyə vurulandan sonra bu qədər insanın izləməsi yaxşı haldır. Pis deyil, pis deyil. Dəyərli həmvətən, efirimiz bilirsiniz neçə dəfə vuruldu. Natiqdən. Hərbi prokuror Hərbi prokuror Natiqdən biznes şərikidir. Demək, bəli, Erdəniz, İmaməliyev Erdəniz, Neymət Məmmədov, hamısı, İmaməliyev Erdəniz deyir, Neymət Məmmədov hamısı deyir, şeyin rəisidir, nədir bu,
Mayıs Bərxudarovun qohumudur. Hərbi prokuror Natiqlə biznes şərikidir. Hərbi prokuror. Buranı hamısından çatarıq. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bu arada bir yayımı bəyənin, bəyənin, paylaşın. Bəyənin, paylaşın. Bilirsiniz nətərdir, dostlar. Almaniyada, götürək Almaniyanı, ilə başqa ölkələr də belədir. İnsan uşaqlar bir yaşdan sonra valideyn özünə əziyyət vermir uşaqla işləmək, uşağın üzərində ciddi nəzarət etmir. Sadəcə valideyn bilir ki, bir neçə müddətdən sonra uşağın yaş həddində 18-17 yaşından başlayaraq uşaq valideyni eşitməyəcək. Valideyn də nə qədər uşağı döyəcək, gücü çatmayacaq. Hələ Avropada da nəzər alsaq ki, burada uşağı döymək olmaz. Ona görə meyilləndirirlər uşağı dinə, dinə. Aya, bax, məndən qorxmaya bilərsən, Allahdan qorx ki, Allahdan. Birbaşa uşaqları kontrolda saxlamaq üçün birbaşa dinə meyilləndirirlər. And olsun. Söhbət edirəm də onların əksəriyyətinlə. Bu kimdir burada, nə paylaşır burada? Bu kimdir burada, nə paylaşır burada? Nə burada reklam mənbəyiz adlı bura? Kimdir bu, nə paylaşır bu? Alıb blokluyun da bu şərəfsizi. Kim olur olsun. O boyda şey paylaşan da bilmir ki, mən ziyandı. Çat spama gedir. Yəni, dostlar, din deyirlər. Din. Həmi dindini qabili burada başqa cürə deyir. Birisi də o Robinson Cruz və Cuma məsələsi. Orada deyir, din eləyək mi deyir. Yəni, bir də var bu din, Daxili İşlər Nazirliyi. Bir də var din, din də din. Bu birisi dindarlıq, dinçilik. Yəni, uşağı bir yaşa qədər qoruyub saxlaya bilirlər. Ondan sonra qorumaq olmur. Ona görə deyirək, uşaq Allahdan qorxsun. Uşaq özünü düz aparsın. Sanki onu görən var, sanki onu izləyən var, sanki o biri dünya var, sanki orada cənnət var, orada huylilər var, mələhlər var, məməşlər var. Nə bilim, üzüm gilələri boyda giləsi var. Hə, gör nə qədər bazdıq, aş göz. Bax, amma o kitabda, dəftərdə oxuyanda görürsünüz ki, o qədər bunlar bazdığa, necə deyələm, din eləməyə həvəslidirlər ki, insan oğlu insan doymur da, bu dünya nə də, bunun o tərəfəsi də olmalıdır. Hə, burada çox şey eləyəmədim, hə, hələ görək, oradan ağaracaq. Hə, heç nə yoxdur ki, o biri dünyada. Heç nə yoxdur o biri dünyada. Bir dənə ruhlar var. Nə cənnət, nə cəhənnəm. Bir dənə ruhu bədəndən ayrılır insanın. Bitti, qutardı, getdi. Bitti, qutardı, getdi. Nə yenidən yaranacaq, nə bilim o, nə gələcək orada, ölülər diriləcək. Harada yer olacaq onda? Yer olacaq onda. Bu qədər ölənlər dirildi, harada yaşayacaq? Ha, dünyada böyüyəcək, ha, razmer olacaq, ha? Ha? İmam Əli günəşi təzdən peyda elədi. Günəş yoxa çıxmışdı. Boş-boş danışmır ki. Nə varsa bu dünyada var. Bu dünyada çumo gəlmişsənsə, o biri dünyada da çumo gəlib çumo gedəcəksən. Ruhunu da çulbancıza çumart eləyəcəklər sənin ruhunu. Bu dünyada işıqlı dünyada dil ağız haqqını tələb eləyə bilmir. O biri dünyada cəf şeyxlərlə kəllələşəcəymiş. Əl hatta ki, cənnət var. Sən kim nə cənnətə qoyar? Bax, tutar ki, cənnət var. Kim düşəcək ya cənnəti? O kuralları oxuyursunuz da, o din, iman, kurallar. O heç kim cənnətə gedəsi deyil. Cənnətə 5-10 nəfər gedə ya gedənməyə? Kim gedəcək? Şəxsən məni göndərsələr, mən cənnəti istəməyəcəm. Deyəcəm, ora getmirəm. Nə var bu? Cənnətdə nə var? Kimdir? O kitabı dini nəzərə alsaq, cənnətə heç kim gedəsi deyil. Hamının nəyi var, narışeniyası var. Ən azından haqsızlığa susuqdur. Biz o yeri cəhənnəm. Məsələm. Allah şükür var yazılar burada. Şeytan şükür. Birbaşa pituqdur. Pituqdur. Birbaşa. Cinayətkarın ən böyüyüdür. Nə qədər insanların həyatına son verir bu. Deyir, ay qadır, tənzilə qara camşa bənziyir axı. Bir sən ona Sabirin gözündən bax da, Sabirin gözündən. Sabirin gözündən bax, gör nəyə bənziyir. Sabirin gözündən
baxanda o Kim Kardashian'a bənziyir. Sabirin gözündən baxanda o Hadisiyə bənziyir, Sibelcana bənziyir. Sən ona Sabirin gözündən bax, Sabirin. Deyilən vətənlər, ona görə insanları yönəldirlər dinə. Düzdür, din yaxşı şeydir. Din insanları kontrolda saxlamaq üçün ən gözəl vasitədir. Dəyərli soydaşım, din olmasa insanlar o dünyanın, zaten elə din, belə də götürəndə yaxşı, din olmasa insanlar buyunuzu çıxardacaqmış, kiməsə belə soxacaqmış. Boş-boş danışmayın, qabil sən də boş-boş danışma. Din, din, din. Nə oldu? Yaponiyada din yoxdur. Çində Hindistanın yarısının dini yoxdur. Olan da bütəy ya da inəyə inanır. İnəyə, inəyin balasına. Nə oldu? Nə oldu? O gün birinlə danışıram. Deməli adam bir dənə deyib göyçək bir gəlin imiş. Kimisə gəlinidir. Özləri bilər. Nəysə. Göyçək bir dənə gəlin imiş. Gedib həkimə mədəsindən şikayəti var. Deyib mədəndə bəs rak var. Xərçəng. Mədə xərçəngi. İki ay ömrün var, öləcəksən. İki ay ömrün var, öləcəksən. Baxın ha, baxın ha. Baxın ha, görün nə deyirəm. Mən sadəcə Azərbaycan biraz qəribə ölkədir. Deməli, mədəndə rak var, iki aya öləcəksən deyib həkim. Bu adam gəlib indi, loba adam ümidini itirmək istəmir də. Mədə xərçəngi. Gəlib deyib, buna bir ara həkimi deyib ki, bacara bilsən, onu dölürsən də, bacara bilsən, qaranlıq otaqda 40 gün, 40 gün ancaq dayanmadan su içəcəksən, öz CD-ni içəcəksən. Yəni, su içəcəksən, siyəcəksən, CD-ni içəcəksən. Su içəcəksən, siyəcəksən, CD-ni içəcəksən. Tam 40 gün. Bir ay yoxsa 40 gün. Neyse, mədə xərçəngi də çox pis şeydir. Birisi də indi yəni adamda imkan ola, adamda pul ola, Almanya kimi insan dəyəri, ən azından Gürcüstan kimi insana dəyər verilsə başqa məsələ. Azərbaycanda pul yox, səhiyyə yox. Pul varsa səhiyyə yox. Belə də götürəndə 70% xalqın pulu yox. Neyse, gəlin gəlir, gənc də gəlin imiş, cavan gəlin. 40 gün qaranlıq otaqda, yəni. Qaranlıq deyəndə pərdən çəkir, oturur da orada. 40 gün ancaq heç kim deyir mən narahat eləməsin. Otur orada, kanisterlə suyu qoyur ora, gətistirir. İçir, sudan içir, siyir, sidin içir. Sudan içir, siyir, sidin içir. Uzun sözün qısası. deməli, 40 gündən sonra gedir həmən həkimin yanına da, gastroenteroloqa. Deyir ki, həkim, bir mədəmi yenidən yoxla, demişdiniz, öləcəksən iki aya, bir bax gör. Deyir, kim deyirsə? Sən heç nəyin yoxdur, deyir. Sənin heç nəyin yoxdur, deyir. Top kimisən və özü də 40 gün qaranlıq otaqda qalan gəlin ağarıb eləyib də belə, yəni, gözəlləşib deyirlər. Uzun sözün qısası bu tədavini də mən yenə işitdim. Sonra şey deyir, bizim bir tanış adam var, belə deyək. Mədəsində qastrit olub, indi mənə nə var, burada həkim var, puldur, zadır, sağaldırsan da, indi düzdür, burada gec geçsə də sağaldırlar. İndi adamın pulu yoxdur da, kənd yerində, qastritdir, mədədə, xoradır. Adama deyib ki, həmən həkim deyib ki, get 10 gün balaca uşağın ya öz CD-ni, ya da balaca uşağın CD-ni götür içkinə 10 gün, sağalacaq. Yəni, yemək yemə, başqa yemək yemə. Ancaq 10 gün uşağın CD-ni iç. O da gəlib qardaş uşağını aparır. Yəni 5-də, 6-da oxuyur, 3-də, 5-də. Hər nəsə. Yadıma nə düşdü o vaxtı uşaq olanda, kimisə uşaq olanda, heyvan olmayanda keçi gətirirlər. Keçi, biraz yekə uşaq olanda inək gətirirlər. Çox zaman keçi gətirirlər, sağmal keçi. Xüsusilə dağ yerində belə mod idi ha. Yəni, ananın südü çatmayanda həyətə kimisə keçisini gətirib, süd verən keçini bağlayıb, onun südündən istifadə edirlər. Keçi südü insan südünə yaxın da əvəz eləyir. İndi sözü mində ondan getmir. O vaxtı belə olardı.
Mən məsələn banisədə yatanda mənim anam deyir sağ süt çatdıramadım. Bütün nə qədər o qadınlar yatırdı hamısının südünü sən içdin deyir. 10 dənə deyir süd anam var mənim 10 dənə. Toz rayon banisəsində yatanda əl zəhmətlənəm 10 dənə 12 dənə qadının südünü içmişəm. Mən doymurmuşam. Elə çığırmışam süd verin süd verin. Nəysə. Danışamırdım da, yəni çığıranda süd verdilər. O da gördülər, yox, süd düymüdü, döyürdü. Nəysə. Sözüm indi ondan gedmir. Dəyərli əmətərlərim, bu da normaldır. Bir ara mən Türkiyədən bir nəfər var idi bu rak xəstəliyini düzəldi. Əslində, rak xəstəliyinin malicəsi var. Sadəcə gizlədirlər. Gizlədirlər. Sadəcə. Ya sual ortaya çıxırdı. O boyda dünya lideri. O boyda dünya lideri. Dünya lideri. Mikhail Qorbaçovun arvadı xərçəkdən öldü, rakdan öldü. O boyda dünya liderini. Nə tər oldu indi? Heç bir prezident xərçəkdən ölmür, rakdan ölmür. Gəlin özünüzə sual verin də. Dünyanın gəlmiş keçmiş çox önəmli liderləri, o cümlədən dünyanın ən güclü lideri, hələ Amerikanın məxfi ajanı Qorbaçov, Qorbaçovun arvadı rak xəstəliyindən dünyasını dəyişdi. Ancaq indi siz mənə 20-30 ildir rak xəstəliyindən dünyasını dəyişən bir lider göstərin görün. Göstərə bilərsinizmi? Göstərəməzsiniz. Çünki rak xəstəliyi müalicəsi var sadəcə milyarderlər üçün. Sadəcə böyük adamlar üçün. Yəni, bir az keçsin dəyərlənmətənən, bir 40-cı ildə də, 2040-cı ildə, 45-ci ildən baş. Artıq apteklərdə satacaqlar, ürək, böyrək və s. Gələcək sənə həkim, resep, o, gəlib, birbaşa resep gələcək, indi müasir ölkədə. Azərbaycan yox, Azərbaycanda İlham Əliyev qalsa bundan betər olacaq hələ heç. Ümumiyyətcə, heç adam qala, kasıb qalacaq mı ki, hamısını qıracaqlar. Zaten qalmayacaq İlham o heç. Ancaq Avropada gedəcəksən apteka bu parametrlərdə böyrək. Həkim o böyrək xoşuma gəlir. O böyrəyi mənə verir, o xoşuma gəldi. Bu qadın ürəkdir, yoxsa kişi ürəkdir. Belə soruşacaqsınız. Yəni, deyilən zarafat edirəm. Yəni, canlı ürək olmayacaq, canlı böyrək olmayacaq. Hamısının bunun, necə deyim, bunu əvəz eləyən plastik ürək, plastik böyrək. Hansı ki, onu motorlar olacaq da, bir motor burada işləyəcək, bir motor orada işləyəcək. Bəsat Azərbaycanda yoxdur ki, o qədər adamlar var ki, motorlar. Motordur, ürəyində, orada, burada, hər yerdə. Birazdan daha da belə olacaq. Çünki ateist ölkələr, yəni o Allahı tanımayan insanlar və yaxud İslamı tanımayan insanların köməyi ilə texnologiya inkişaf edir. İslamı da tanıyanlar ancaq başınız adı yarmağı bilir, ağlamağı bilir sinə döyüb. Yenə sinə döyüb ağlamaq yaxşıdır, belə döyüb ağlasalar o yaxşıdır. Amma başqa cür ağlayırlar, əlbəttə ki, dəyərli əmətən. Deməli, dostlar, dəyərli əmətənlərim, bütün hallarda TikTokumuz ikinci etap zəif oldu. Amma ki, siz bacarsanız nəsə eləyə bilərdiniz? Bir neçə suallar da cavab verməyə hazır idim, amma ayda 3 saat keçib. Yayımız mən dedim, yayımı tez bitirərəm, ona görə Zəki bəyi dəvət eləmədim, həm də gec başlamışdım. Təcilin mənə sensasiyalı xəbər verəcəm, sənə səsimi efirə vermə. Bu görüm təcilin yığ məni deyir, sənə sensasiyalı xəbər verəcəm, səsimi efirə vermə. Görək nə deyir mi? Alo? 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 Abi, de görüm nə idi o sensasiyalı xəbəri? Bayıl üçün mənə təlib edin, ölkəm deyil, səsin getmir efirə. Ay, nə oldu ki? Qoy yazsın görüm. Yazıram deyir, yazıram. Qoy yazsın deyəcəm.
13 yaş dedi, Mamaroza dedi, ne dedi bilmirəm, indi hər halda yazar. Deməli deyirlər. Değerli vətənlərim, bir dəqiqə. Bir dəqiqə. Qoca bu nə yazır, Aybəniz? Aybəniz Həşimovanın qardaşı həbs edildi. Bu elə belə adam da ölür. O Aybəniz Həşimova çox yaramaz adam. Deməli, Yegiş adında biri var, 13 yaşı olanda. Mənə lazımdır, mən. Sən, valla. Avul qardaş, mənə lazımdır bu, bu xəbər var. 13 yaşı olanda anası mamar, o zaydı indi özü valifdir. Biri var. Ha, qardaş, eləsi bilsə nə qədərdir? 100 min nəfərdir eləs. İlham Əliyevin idarəçiliyinlə ya şərəfini satmalsan, ya bədənini satmalsan, yoxsa həyatda qalma şansın yoxdur. Gör, nə deyirəm. Hə, banda delə işləyir, məmurlara qız çıxardır. Kataloqu var. Qızın özünün 24 yaşı var, kataloqu var, banda delə işləyir, məmurlara qız çıxardır. Heç nə, burası biraz maraqlı oldu, aydın məsələn. Burası biraz maraqlı oldu. Ölkədə heç kim ona deyə bilmir, arxasında banda deyirdir. Hə, burası maraqlı oldu. Heç nə, verərsən şəkilini, məkini verərsən, hansı məmurla, hansı banda dilinə, əməkdaşlarla isti münasibətdədir onu deyərik. Deyərik. Tərtən icra başçısı Müstəqim Məmmədovdan danışın. Aqarız, nə danışım? Müstəqim, nə deyim mən? Sən Müstəqim Məmmədovdan mənə məlumat ver, o tərtənin o məktəblərini çək, o dağılmış bazarını çək, o dağılmış yollarını çək. Mən də sənə məlumat, o dağılmış obyektlərini çək, mən də burada danışım da ona. Sən mənə məlumat verimsən, deyirsən 5000 kilometr aralıda tərtən icra başçısıyla danışın. Boy, Allah, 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 boy. Bakıda cəmi cümü nə qədər sanitar, yəni nə qədər sanitar fəaliyyət göstərir, bilirsinizmi? Bakıda cəmi cümü 139 sanitar fəaliyyət göstərirmiş, ay millət. Boy. O boyda Bakıda 3 milyon, 3 milyon yarım nə bilim, hamı qaçıb gəlib Bakıya qanunu qanunsuz. O boyda şəhərdə cəmi cümlətəni 139 sanitar fəaliyyət göstərirmiş. Onun da demə 2,5 milyona yaxın insan 2,5 milyon hələ rəsmi olan insan nəzərə alsaq 18 min nəfərə bir ambulans düşür. 18 min nəfərə. Qeyri qanunları nəzərə alsaq 3 milyon nəfərə. Arzı 20-30 min nəfərə bir ambulans düşür. Ay Allah, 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 Allah. Elə bir ki, bir rayona bir ambulans. Elə planiblər var, rayonlarda da bir ambulans var. Qazaqda bir ambulans, Tozda bir ambulans. Yəni Qazaqda nə, rayonlarda da olur da bir 50-60 min adam olur. Bir rayona iki ambulans, bir ambulans belə verirlər. O da əlbəttə ki, yarısı xarab olur. Bakıdakı məsələn 139 ambulansın bəlkə də yarısı işləmir, xarab. Nə oldu elə? 139 dənə ştatlı ambulans var. Onun elə hamısı çalışırmı ki? Onun yarısı xarabdır, qarajlarda yatır. Yarısı. Görün nə gündədir, ay ölkə nə gündə. Ay ölkə batıb gedir. İlham Əliyev batırıb ölkə. Bir sənət əldə, bir sənət Azərbaycanda hansı vəziyyətdir, mən deyim sizə. Bütün tanımış tiktokerlərin arvadı, zadı, hamısı valikət çıxardır həmin adam, məlumat al, peşman olmayacaq. At, birinci mən hər əxlaqsız adamı paylaşmam, amma banda delə bağlıdırsa, mən artıq onu paylaşıram. At. Değerli vətənlərim, değerli soydaşlar, əziz vətənlərim, indi yayımı bitirəcəm, az qalıbdır. Bu arada tez-tez tıklayın, bu arada az qalıb. Değerli soydaşlarım, çox önəmli xəbərlərim də var, amma başqa səhifələrə keçmək istəmirəm. İstəyirdim elə birbaşa burada bir neçə
suallar zatlar olsa cavablandırım değerli həmvətənlərim, değerli soydaşlarım. Bəziləri məsələn İlham Əliyev tərbiyəsini burada bir üzə verir. Əlbəttə ki bunlar hamısı troll səhvələrdir. Səhvəsi iri olan adam heç vaxtı burada söhüş yazmaz. Çünki söhüş yazsa mən burada blok eləyəndə, şikayet eləyəndə bu insanlar sırası onun səhvəsinə təsir edir. Səhvəsi bağlanır. Səhvələsinə birbaşa necə deyim değerli əmətələrim, değerli soydaşlarım bana göre burada yani sual baxıram ki hamısı insanlar da yorulubdur. Efiri bitirək, sabah möhtəşəm efirdən sizin xidmətinizdə olarak sağ olun, salamat qalın değerli dostlar, değerli əmətələrim. Qabili sevənlər Allah başınızdan töksün xeyri bərəkəti. Qabili sevənlər, sizin cinsi orqanınız sıçdığınız pox olsun ilham sevənlərin ağzına. Sizin əsbabınız olsun qabili sevməyənlərin ağzına. İlham sevənlərin ağzına, qabili sevməyənlərin ağzına. Tək məni sevməyənlərin ağzına demirəm, amma məni sevməyə bilərsən. Amma məni sevməyib, ilhamı sevirsənsə, bütün qabil sevənlərin cinsi orqanı olsun sizin ailənizin ağzına. Qabil sevənlərin bütün dərdi, bəlası olsun, azarı, bütün ailəsinin borcu, xərci, hamısı olsun qabil sevməyənlərin tökülsün qoynuna. Bu İlham Əli bir ölkənə tərcümə qov. Ailə də balaca bir devlətdir. O birinci adamın qaza borcu olur deyirsən, nədə cəhənnəm bir adamı yola vermək olar. İki adama borcun olur, deyirək iki adamı yola vermək olar da, cəhənnəm yola vermək olar. Elə ki görürsən, qardaş, qazı bir yandan kəsdilər borca görə. İşığı bir yandan kəsdilər. Suyu bir yandan kəsdilər. Qardaş, o andan kredit gəlir. Bu andan vaxtında götürdün, nəm gözünü mindin, maşını aldın. Maşını almaq, əlindən almağa gəlir. Ayə, bin biyabırçılıq oldu. Aləm dəydi bir-birinə. Bu andan biri gəlir, darvazanı söküb aparmağa. Bu andan biri gəlir maşını həyətindən aparmaq. Belə bir vəziyyət var. İlham Əliyev bax ölkəni bu günə qoyubdur. İlham Əliyev bax ölkəni bu günə qoyubdur. İndi biris nətərdir? Ölkənin hara baxsan, yola baxsan yollar dağılmış vəziyyətdə. Elektrik xətləri dağılmış vəziyyətdə. Su deyirsən ölkənin 70% su ilə təmin edilməyibdir. Qaz deyirsən hələ kəndlər var ki qazla təmin. Toz rayonunun 70% kəndləri 70% kəndlər nə yolu var, nə suyu var, nə də düzəməlli qazı var. Azərbaycanın 30-40%-inə internet çatmır. Dəyərləmədən. Yəni ölkə elə bir bərbad vəziyyətdədir ki, elə bir bərbad vəziyyətdədir. O yəni Tozlu var idi, Telman, Afət Telman qızıdır, nədir o Tozlu. Deyir, işıq yox, qaz yox, gəldik Bakıya deyir. Ona görə gəldik Bakıya. Nə bu kişinin vətəni, qadının vətəni kişisinin yanıdır. Belədir, kişisinin yanıdır. Dəyərli vətənlərim. Nəysə, uzun sözün qısası, yəni Azərbaycan bərbad vəziyyətdədir. İlham Əliyev bütün ölkəni bankrot eləyib, iflas vəziyyətindədir. Ölkə sifliz olub, ölkə iflas olubdur. Yəni ona görə bu ölkədən daha İlham Əliyev ancaq ölməlidir, məhv olmalıdır ki, bir insanlar, bir cəsarət, bir addım, bir necə deyələr, bir irəliləyiş, gələcəyə sevinç, baxış, inam olsun, adam həvəslə işə başlasın. Həvəslə. Nəysə. Uzun sözün qısa, sağ olun, salamat qalın dostlar. Sabah amma belə olmayın, sabah dəhşətli xəbərlərlə gələcəyəm. Sizdən də dəhşətli hərəkətlənmək istəyəcəyəm. Ona görə YouTube və TikTok izləyicilərim, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Qabil sevənlərin bütün ailəsinin borcu, dərdi, azarı, bədənində ailəsində olan xəstəliklər hamısı geçsin qabili sevməyən ilhamı sevənlərin ailəsinə, qoynuna tökülsün. Amin Allah, amin Allah, amin Allah. Sağ olun, salamat qalın. Dəyərli dostlar.